Mən buna könül vermək kimi baxmıram. Mən buna sığınmaq kimi baxıram. Bəli, mən sığınmaq kimi, Nailə qurdu. Mənim qaynım məni döydü, çıxdı mənim qarnım üstə. Xanım bu adım atanda bilirdi ki, bunu hansı bir yol gözləyir. Sən öz övladlarından imtina etmisənmi? Yox, yox, heç kimdən. Düzünü de. Heç kimdən zarım. Pakistanda. Yox, heç kimdən zarım gəl. İnsanlar bərk insanları sevməz, amma həyat onları sevər. Mən sevmirəm bir qadın əziləndə. Bir qadını boynu bükük görəndə sevmirəm. Çünki mənim anam var, mənim xanımım var, mənim bacım var və mənim qızım var. Siz yaradırsınız, Allahdan sonra yaradırsınız. Allah bu şansı sizə verib, qadınlar. Biz kişilərə verməyik. Ne olur olsun, yadınızda saxlayın. Ne olur olsun, ana ana. Ana anadır. Heç kimin, heç bir övladın, heç bir övladın haqqı yoxdur ki, valideynini qınasın. Heç bir övladın. Xoş gəldiniz, xoş gördük hər birinizi, xoş gəldiniz hamınız. Dəyərli ekspertlərimizi də salamlayırıq və bizə baxan tamaşaçılarımızı da salamlayırıq. Zöhrə xanım, xoş gəldiniz. Gözəl sənətkarımız bugün bizlə bərabərdir, bir ekspert qismində və o söz verib hər dəfə bura. Biz xahiş elədik ki, heç olmasa həftədə bircə dəfə də olsa burada ekspert qismində iştirak etsin. Çünki həyat görmüş bir insandır. Onun həyatından, təcrübələrindən çox insanlar yararlana bilərlər. Ona görə də biz istədik və o da bizim xahişimizi yerə salmadı. Gələrəm dedi, çalışacağım, vaxtım olduqca gəlim dedi. Mən də təşəkkürümü bildirirəm. Eşq olsun Respublikamızın əməkdar artisti, gözəl, böyük sənətkarımız Zöhrə Abdullayeva bizimlə bərabər ürəkdən alqışlayırıq. Logos Psixoloji və Nitq İnkişaf Mərkəzinin psixoloqu Könül Cəfərova bizimlə bərabərdir. Xoş gəldiniz. Və bizim dəyərli hüquqşünasımız Əkbər Yusufoğlu bizimlə bərabərdir. Xoş gəldiniz. Hamınızı salamlayıram. Bir qısa anons keçəcək indi ekranlarımıza. Bayaq studiyamıza bir xanım gəldi. Mən... Və bugün artıq bir sədaqət var qarşımızda. Hansı ki, o nə Türkmənistana, nə Pakistana gedib, elə Azərbaycanda olub.
nə baş verib? Niyə bu vəziyyətdədir? Niyə biz bu görkəm? Nəm bu günə düşə bilər. Amma xanımı dinləyək. Bu çox əgər bu belə bir şiddət görmüşsə, əgər bu məişət zorakılığına məruz qalmış bir insan. Sən şiddətdən belə olmusan, Şərafət. Şərafət mi adın? Şərafət, siz davamlı olaraq, Arbə, bunu necə dözüb bu? Həmcə doyunca yeməyənə oxşuyur. Hə. Ehtiyacda yaşayır. Ailəlisən, Şərafət? Nə baş veribdir? Niyə belə vəziyyətdəsən sən? Mən ailə qurandan 11 ildir yaşamışam ailəm. 2009-cu ildə ailə qurmuşam. 2 evladım var. Hal-hazırda, yəni, yetimliklə böyümüşəm. Mənim ailə qurdum, xoşbəxt olmadım. Mənə gün vermədilər. Çünki, danış, çünki məni çoxdanın atamdan istəyiblər. Öz əmim oğludur. İstəyiblər, verməyib atam. Məni gətirdi, qardaşım verdi. Mən o evə girəndim, mənə bir gün vermədilər. İki evladım var, dövündü məni. Salıblar, çöllər əlimdən dalıblar. Hara gedirəm, heç kəs baxmır. Səni evdən çıxardıblar? Döyüflər, mən də qaçmışam. Canını götürüb qaçmışam ki, hökumət kömək eləsin, evlatlar mənim. Neçə vaxtdır ki, belə bir vəziyyətdəsən? Bir həftədir. Bir həftədir haradaydın sən? Bir həftədir, qardaşım, xəstə qardaşım var, onun yanına qaçıb getmişəm. Hansı sizə ərə verən qardaşınız? Bəli. Qardaşım xəstədir. Bax bu, ümumiyyətlə, bax bu, indiki vəziyyətdə... Qardaşım hədə qorxu gəlirlər, gəncəmin yanındayam. Bilirsiniz, xanım necə deyir? Sizin sifətinizdə qəsdən bədənə xəsarət var. Bax, bununla bağlı hüquq mühafizə orqanları... Bu xəsarət var, görsün... Getmişəm Şəmkir rayonunun polis şöbəsinə, 102-yə zəng eləmişəm, hara getmişəm, ekspertə getmişəm, eləcə deyiblər bizlikdə ölü. Necə bizlikdə ölü, elə şey olur? Elə şey olmaz, xanım. Elə şey ola bilməz ki. Allaha getmişəm. 3 nömrəli ekspertiziyə getmişəm. Onun üstünə göndərir, bu bunun üstünə. Harda, harda? Şəmkir rayonuna da getmişəm ekspertiziyə. Ekspertiziyə getdiniz, nə dedilər sizə? Dedilər, get polis şöbəsindən kağız al. Getdim ora, dedi, bizlik deyir, Çaskov maraqlanacaq. Bu Çaskov, yəni... Dedim, uşaqlarını versinlər. Sahə müvəkkilinin yanına getdin mi? Kimi? Sahə müvəkkilinin yanına getdin mi? Ya Uçaskovun yanına getdi. Heç görməmişəm. Ərzəmi yazdım, çıxdım. Gözlədi, dedilər gözlə. Gözlədim, heç kəs gəlmədi. Yox, bilirsiniz xanım necədir? Əgər hüquq mühafizə orqanı ərizə vermişsiniz, araşdırma aparılacaq. Yəni siz gəlmişsiniz burada, şikayətinizi danışdınız. Nə vaxt yazmışsınız ərzəni? Yox, bir dənə görək nə vaxt yazmışsınız. Amma deyirlər döyübdü yoxsa səni söyübdü. Deyirəm görürsünüz, mən nə gündəyim. Bütün Azərbaycan xalqı indi görür ki, vizual baxışda sizin gözünüzdə Sənin bağlı tərəf var. Xeyrmə onu demirlər, deyir, nəyini şikayət eləməyəcəksin. İndi yaxşı, indi bir dənə bir şey danışaq da, anam, bax, bəri bax. Səni döyən evdə, söyən evdə, vuran evdə, indi o qaldı qıraqda düşdün polislərin üstünə. Təbii, əgər bir polis aydınlaşdırmırsa, baxmırsa, bu da onun səhvidir. Yox, zarbə, baxar inşallah, belə olmaz. Yəni ki, Hər bir insan həyatında serialdakı kimi deyil. Hər bir insanın həyatında çətinlikləri var. Qoy gəlsin, sən ona bir şans ver. Mən istəyərdim ki, sənin ailən dağılmasın. Uşağını götürüb qaçmaq çıxış yolu deyil. Rövşənə bir şans verək, gəlsin bura. Sadəcə olaraq gəlsin bura. Sən həyat yoldaşınla... Biz bir ev ayarlasaq ki, müəyyən müddət orada qalasınız, dəstək olsaq, balalarını da başına yığıb orada yaşaya bilərsənmə? Sizin oğlunuzla icazə verərsinizmi ki, Elfiya, onlar ayrıca bir ev tutub orada qalsınlar, yaşasınlar? Əlbəttə, mən razıyam. Niyə razı olun? Bəs oğlunuz necə, razıdır mı buna? Oğlum, bilmirəm, zahar məllim. Onların hamısını bir yerə cəm elə də, Elfiya, sən ne orada, burada, elə olmaz axı? Yalçın Məmmədoğlu, Yaşar oğlu Məmmədov.
Yalçındı. Yaşar oğlu Məmmədov. Biz çox istəyərdik ki, bizim bir telefon bağlantısına heç olmasa çıxsın və biz bir haqlı olaraq məsələni araşdıraq. Çünki bir tərəfli dinləmək istəmirik. Hal-hazırda buradadır xanım və söylüyür ki, ona işgəncə veriblər və indi gözünün altındakı bu göyərtilər, bu bax bu xətlər, bu qançırlar hamısı yoldaşın tərəfindən olub, yoxsa? Nə üstə döyürdü ki səni? Mən bu döyüldüyüm üçün uşağı deyirin, sən kimsən ki təhcənə yola salırsan məktəbə. Asfalt yoludur, gedirəm, birinci sinifə gedir oğlum. Gedib yola salıram ki, maşın zadın altına düşər. Aha. Amma da davam edib, belisi vurulmanız. Ona da qoymur, deyir, sən kimsən ki, deyir, gedib qısqançlıq uzbatından olur. Qısqançlıq üstündür. Qısqançlıq, qısqanan adam belə döyməz. Aha. Demir, ən azından özü apara bilər də. Nə, özlər aparmır, Elizə deyir, özü gedəcəkdir. Birinci sinif uşağı nətər gedə bilər. Rayonda yaşayırsınız da, xanım, siz şəhərdə yaşamırsınız axı. Rayonda biz özümüz də kənddə böyümüşüz, bizi bəyənvaliyyə aparıb gedəcəkdir. Amma yolun nə əlaqəsi var ki, xanım, rayonda da maşın asfalt yoluna gedir uşaq, maşın vura bilər, nəsə olar. Yəni, rayonda nə qədər uğurlanmış uşaqların biz şahidi olmuşuq. Nə qədər avtobus Bu ana kimi düzgün edir, Zarbə. Həyat yoldaşın sənin doğmaca həmin oğludur. Bəli. 11 ildir ki, səni döyür. 11 ildir mən o evdə hər şeyi bir bahanə eləyib döyüb, içib döyübdür. Heç bir şeyin üstündə döyüb. Bəs yaxşı, 11 ildə neçə uşağınız var? 11 ildə neçə uşağınız var? 2. 2 övladınız var. Bəli. Bəs 11 il niyə dözdünüz ki? İstəmədim, atam evladlarım mənə atasından anasız döyüb. El tənəsindən. Özüm yetimliklə böyümüşəm, istəmədim evlatlarım. Ananız sizin 4 yaşınız olanda intihar eləyib özünü öldürüb? Bəli, bezdiriblər anamı ölür. Ananızı kim bezdirmişdi? Bütün hamı söylür, qonu-qonuşu söylür ki, atam tərəfə, amma atamı da öhdüyüb, anamı döydürürlər. Mikrofonu yaxın saxlayın. Atamı öhdüyüb, anamı döydürürlər. Yəni, atanızı öyrədib, ananızı döydürmüşdürlər. Ananız da bezir və öz-özünü öldürübdür. Bəli, sirkə turşusu öz-özünü öldürüb. Sizin 4 yaşınız olanda? Bəli. Başqa qardaş bacınız var sizin? Başqa neçə qardaş bacınız var? Bir qardaş, bir bacı. Atanız sonra ailə qurdu mu, yoxsa yox? Bəli. O analıq mı böyütdü sizi? Analıq böyütdü, bəli. Necə baxırdı sizə? Yox, pis baxmıyıbdı. Pis baxmıyıbdı. Yəni, razılığınız var analığınızdan. Razıyam. Bəs yaxşı, atanız sonra da nəyə görə sizi təzdən öz qardaşının oğluna verməyə icazə verdi? Atam verməyibdi. Qardaşım... Mən gəlmişəm bura, qardaşım əskəriyə gəlib, xidmət eləməyə gəlibdir. Gəlmişəm bura, burada mənim qardaşımın beynini yiyiblər, nə deyiblər bilmirəm. Qardaşım məni ora apardı, ondan sonra da qoydu ki, çıxdı, getdi. Ondan sonra məni bıraxmadılar evdən. Yəni, səni zorla aldılar da, belə başa düşdüm mən? Bəli, əmimcül məni nə qədər yalvardım ki, məni bıraxın, mən çıxıb gedirəm, mən... Ailə qurmaq istəmirəm, evimizə çıxıb getmək istəyirəm. Mən qardaşımın çıxıb getmək istəyirəm. Bəs yaxşı, həmin o əmin oğlu hansı ki sən ərə getmirsən, o oğlan özü razı idi mi səndən evlənməyə? O məni uşaqlıqdan istəyib, amma mən onu istəməymişəm. Bəs yaxşı, indi bir şey söyləyim sənə. Səni uşaqlıqdan istəyən, müəyyən bir yaşa çatandan sonra zorla evinə gəlin kimi gətirən bir insan, səncə səni niyə belə işgəncə versin ki? Və 11 ildə də könülsüz şəkildə bu adamın arvadısa. Bəli, evlatlarıma görə məcbur qalmışım. Rəsmin gəhəniz var da xanım? Rəsmin gəhəniz var? Bəli. Ola bilsin Zarı, həyat yoldaşının dediklərinə, qoyduğu qaydalara bu zid hərəkətlər edir. Səbəbsiz həyatda heç olmur, Əkbər mənim. Mütləq şəkildə səbəb var, səbəb var. Səbəbsiz heç bir şey. Səbəbi yoxdur, bu adam manyaqdır. Şizofreniya var bu adamda. Gedin o cəhətlə hamı. Çox üzr istəyirəm, böyük kimi sizə çox böyük hörmətim var. Amma şizofreniya başqa bir şeydir, o xəstəlik. Amma bu insanın... Şafaqət, eşidirsən? Şərafət, şərafət. Ümumiyyətlə söylənilir ki, güya səndən qisas alırlar. Nəyin qisasını alırlar? Mən onları yaxınca heç birini istəməm. Çünki bir mesaj gəlib bizə, deyirlər ki, o qızdan qisas alırlar, özü də yaxşı bilir nəyin qisasını alırlar. Nəyin qisasını? Bizim bilmədiyimiz bir şey varsa söylə. Olsa biz biləcəyik. Dil gətirəm, məlumat verəcək. Hər şeyi açıqlayın ki, biz də bilək ki, məsələ nədən ibarətdir. Səndən qisas nədir? Nə qisasıdır? Bilmirəm. Demək istəmirsən, yoxsa bilmirsən? Artıq sizin mövzunuz ictimailəşmiş bir mövzudur, xanım. Bu işgəncəyə görə... Yəni, məsələ ondadır ki, mən istəyərdim ki... Mən birinci həyatım
yəni düşmançılıqla mənim həyatım birinci həyatım puç olubdu. Hədə qaçılıb bir ikinci həyat yoldaşı. Sən ailəli olmuşdun? Yox, aparıblar əllərindən mən daim cilcə dalıblar. Düşmanımız olub, tam bilməmişəm, aparıb zorla mənim həyatımı çıxılıb. Amma bu başqa bir söhbətdir də. Başa düşmədim, yox, yox, bir saniyə. Mən Rusiyyətdən qalmışam. Əmmin evinə gəlmişəm. Aha. Qız vaxtı. Əmmin evinə gəlmişəm. Əmmin evində də mən bilmirdim ki, bizim düşmanımız zad var. Mənim əmmin birini rəhmətli qız üstündə nəsə sözlər olub öldürüblər. Aha. Elə deyirlər. Yəni, elə eşitmişəm. Aha. Ki, qız üstündə öldürüblər. Aha. Həmin onların nəslindən də mən biri apardı, yəni kömək adından apardı, ailə qurmaq adından yox. Mən də onu tanımırdım. Aha. Mənim əmimcil mənə yola vermirdilər. Aha. Mən apardı, həyatımı pıç elədi zorla. Aha. Yenə də çıxdım, getdim atamın anamın yanına. Aha. Gəldi analığım apardı mən. Aha. Sizə qarşı. Elə onu deyir də. Tutulubdur, hökumət kömək eləyir, tutulub. O adamı tutdular. Bəlkə də ona görə bunlar məndən belə hayfalar. Amma mən yenə də istəməmişəm gəlmək. Məni yenə də özləri, öz qardaşıma yalvara-yalvara ki, biz belə baxacaq, heç vaxt demərik ki, ona ki, on bilir iki günahı olmuyubdur. Aha, gəlin bura zəhmət olmasa. Mən belə anladım ki, Şərafət qan davasının qurbanına çevrilibdir. Mən belə başa düşdüm. Deyilənlərdən, yazılanlardan və özünün verdiyi məlumatdan və bizə gələn yazılı informasiyalardan mən belə başa düşdüm ki, Şərafət bir qan davasının qurbanı olub. Belə anladım ki, sizin dediyinizdən, bu mənim fikirlərim deyil, sadəcə olaraq belə anladım ki, sizin əminiz vaxtıyla hansısa bir tayfanın qızına sataşdığına görə o tayfanın nümayəndəsi də gəlib sizi aldadıb aparıb, sizə sataşıb və bununla da öz qisasını alıbdır. Əmin gildə yəqin ki, sonra məcburiyyət qarşısında səni alıblar. Yəni, atası gil deyib ki, sizə görə belə oldu mənim qızım, bədbaxt oldu, almalısınız. Mən belə başa düşdüm, belə mi olubdur? Bəs necə olub, danışın. Mikrofonu. Düşmənçılığın qurbanı olmuşsan. Bəli. Yəni, bir qan davasının qurbanı olmuşsan. Bəli, amma yenə də atam, yəni, atam mənə vermək istəmirdi onlara heç vaxt. Deyirdi ki, vermərəm. Bilirdi ki, mən onları yola Həmin adam həbs olundu mu sizi aldadıb bəli, aparan, həyatınızı puç edən insan? Bəli, bəli, getdi, yatdı neçə il. Hal-hazırda oradadır, türmədədir. Hal-hazırda da türmədədir? Bəli, çıxdı, qayıtdı ayrı bir insanda. Yəni, pis... Maniak insanı olubdur da. Aha. Ayrı bir insan. Bəs siz niyə o adama qoşulub getmişdiniz ki? Mən tanımırdım. Mənə dedi ki, sadə kömək eləyəcəm, atanın ananın yanına göndərəcəm. Əmimcil mənə yola vermirdilər. Aha. Mən də dedim ki, yəqin ki, mən Onda belə çox sizi əmin gün saxlayırdı, siz əmin gün saxlayırdı. Bəli. İndi hal-hazırda gəlini olduğun əmin? Xeyr. Başqa bir əmin. Əmin var, o. Aha. Atamın yanına gətirmişdi ki, pasportunu alıb qaytarıb göndərəcəm. Aha. O da göndərmədilər. Və sizin Burada pasportunuz yox idi, atanızın yanına Rusiyadan bura necə gəldi? Yetim pulu alırdım. Onu əlimdən alırdılar, işlədirdilər, üzü bezmişdi. Şərafət xanım, Zaur müəllim sizə sual verdi. Əgər sizin pasportunuz yox idisə, siz necə gəldiniz Azərbaycana? Oranın pasportuna, mən uşaq vaxtı getmişdim. Məni göndərdilər ki, buranın vətəndaşlığını alıb, sonra gedib oranın vətəndaşlığını Aha. ala bilərəm. O da gətirdilər, burada məni yola salmadı əmimci. Mənə işgəncə verirdilər. Aha. Mən də heç bir qohumun zadının evini tanımırdım. Sizin neçə yaşınız vardı həmin o insan sizi aldadıb aparanda? 17-18 oldu. Nə vaxt ərə getdiniz sonra? 20-21 yaşımda ələdim. Onda belə çıxır, sizi aparan bəylə siz uzun müddət bir yerdə yaşadınız? Xeyr. Nə qədər qaldınız bir yerdə? Həmin gün mənə gəldilər, apardılar, xalam gəldilər. Bəs yaxşı, kim bildi ki, o adamın yanındasınız, ki, gəldilər sizin yanınıza? Qaçıb, onda da hökumətə bildirmişdim. Qaçdınız, hökumətə bildirdiniz ki, həyatınızı puç elədi bu insan. Amma siz əvvəl ifadəniz söylədiniz ki, mən sərbəst getdim onu, tanıdım, getdim ondan.
Ha, gedib ondan. O sən... adam deyib ki, mən səni ananın atanın yanına göndərəcəm. Həmən... O adam da bu da düşüb onun yanına gedib, həyatı məhv olandan sonra qaçıb gedib polisə. Bəli. Və polisə şikayət edib ki, belə bir hadisə yəni, baş verdi. O bir gün çəkə bilməzdə Zahar bəy. Yəni bir neçə gün çəkə bilər. Niyə bir gündə çəkə bilərdi? Yox, yəni ən azından deyib, tanımadım, getdim onunla uzun bir, yəni mən elə fikirləşirəm. Neçə, o, siz o bəylə neçə gün bir yerə qaldınız? Onun həyatımı küçəliyib gətirib, qoyub qaçmışdı. Hə, bu başqa məsələ. Hara qoydu sizə gətirdi? Avtovazalda nə bilim, qaranlıqda. May yuxu dərmanı ilə vicdansızlığa baxın, vermişdi. Taliyə baxın ya, yazıya baxın. Bir uşağın, bir gəncin, bir qızın. Əgər danışdıqları kimidirsə hər şey, əgər həqiqətdirsə, mən... O vaxt tutdular da, nə hər halda, hər halda adamı tutublarsa deməli həqiqətdir də danışdıqları. Bəli, əgər bir, bu bir qan davası görün, baxın, bir qan davası görün insanların həyatını necə puç edir. Bir əminin yanlışı, əgər dediyi kimi əmi doğrudan da kiminsə həyatını puç edibsə zamanında, görün bir əminin... Zahur bəy, hə? Zahur bəy, mən bir ifadə söyləmək istəyirəm. Bir həqiqət də meydana çıxır ki, burada. Deməli, bu xanımın yoldaşının qısqancılıq eləməyini də səbəbi var ki, yəni artıq qorxur, bir düşməni var. Bəlkə elə onu, bəlkə elə onu elə yoldaşına da, nə olsun uşaqlıqdan istəyib, o nə bilə bilərdi ki, zaman gələcək, onun başına belə bir hadisə gələcək. Azərbaycan kişisi, Azərbaycan kişisi, qadından qisas almaz kişidən. Kişisən gəl, kişidən qisas almaz. Ümumiyyətlə, heç bir qisas almaz. Nəinki Azərbaycan kişisi, yaxşı kişi, qadından qisas almaz. Məncə də nə övladdan, nə qadından alınan qisas məncə ən alçaq bir hərəkətdir. Mən öz subyektiv kimi söyləyirəm. Ən alçaq bir hərəkətdir. Əsəməm, qisas deməzdim, mən qorxudum. Gəl, kiminsə qadınına, qızına, uşağına qaç. Əsəməm, mən onun adına qisas deməzdim. Ən azı biz müharibə görmüşük. Müharibədə, müharibədə. Yox, ümumiyyətlə, Əkbər mənim dediyi odur ki, yəni xanımın başına gətirilən qisasdan gedir. Bu bir nümunədir xalqımız üçün. Millətimiz üçün nümunədir ki, bax bir dənə kişinin kişidən qisas almanı, bax belə bunu həyata puç elədi. Mən razıyam sizlə. Yəni, mən belə başa düşdüm ki, 11 illik zülmün altında da, yəni bir qaxanç da var bəlkə də. Əlbəttə ki. Bir məna zar bəlkə, bir məna var. Sən əgər, hə, var mı? Nə deyirlər sənə ki, yəni sən təmiz deyildin, sən bu vəzində. Vaxtında deyir, istəyən vaxt, atam vermədi, getdim deyir, özünü puç elədim. Sonra deyir, nəyə gəldim mənim oğluma. İndi boşaya bilməli əmsi qızıdır, yaqın Zahar bəy. Saxlaya da bilmir, qınaq var. Yəni, baxın, bir insanın taliyyə necə puç oldu, getdi. Bu ən azından Zahar bəy, baxanda əv üstü ölüdür bu. Gör nə qədər işkəncəyə məruz qalıb. Psixoloji travma yaşlı bu xanım. Bir mən saxlayarım. Sən saxlayırsan, saxla Elçin, yanında saxla. Mən doğrudan da çox təsirləndim. Həqiqətən də hər birimizin evində övladımız da var, balamız var, yaxınlarımız, doğmalarımız var. Nə qədər kişiliyə, nə qədər qürura, nə qədər bilmirəm dəyərə, imana, dinə, qanuna nəyə sığar ki bu insandan sən gələsən, aciz bir qadından sən qisas alasan. Aciz. Namusla adam adamın istiləsən oynamaz. Kişinin namusu ilə birinə intihar eləməz. Bəli, qisas almaz. Siz işlətdi burada. Kişən yet kişinə qabaqabadır, başın kəs getirmədir. Zəif cinslə kişinin bir namusuna əlbəttə sözün var, get birbaşa özünə deyə adamın. Niyə onun övladından, ailəsindən belə qisas alırsan? Bilmirəm, Zöhrə xanım çox susqundur. Yəqin çox təsirləndi hadisədə. Çox, çox təsir elədi mənə. O bir atalar misal deyir ki, həyətində tövbə ilə saxla, qıqqıldamağa heyi olsun. Bunun qıqqıldamağa da heyi yoxdur. Bu həm ac qalır, həm dayaq yiyib, həm mənəvi, həm maddi, hər şeydən. Yəni həyatının bütün zülmünü görüb bu. Bala istəmirsən, niyə zülm eləyirsən? Boşa. Yəni, əlinin zəhməti ilə bir evdə bir iş görüb qazanıb, balalarını saxlayacaq da. Allaha da xoş gedməz axı. Boşanırlar mən, deyirəm boşuyun. Onlardandır bəyərim, elə qəşək boşanarsan ki. Deyir, öldürəcəyik səni, boşamarıq. Hə, öldürəcəyik. Camat bizə nə deyir, biz boşamırıq. Öldürəcəyik, amma boşamayacaq. Mən də qaçmışam üçün, evladı heç olmasa özüm puç olmuşam, evladım istəmirəm. Mən səni eşidirəm indi, Şərəfət. Səni eşidirəm, amma istəyərdim ki, qarşı tərəfi də eşidək. Mən istəmirəm ki, bir tərəfli bir mövqeyə olsun burada. Hələ ki, mən qarşı tərəfin mövqeyi olmadığına görə susuram. Və çox istəyərdim ki,
qarşı tərəfdən bir xəbər eşidək, söz eşidək. Baxın, belə bizim bu filmlərimiz də vardı. Cahandar ağanın ki, gedib kiminsə arvadını götürüb gətirir, sonra gəlib onun bacısına belə sataşırlar. Biz bunu kinolarda görəndə adam tükürpənirdi ki, ilahi, belə hadisə qəbul etmirdi Zahir bəy. Nifrət eləyirdik. Əlbəttə nifrət eləyirdik. Bu nə adət, ənənədir, nə də bir davranışdır. Bu nə? Yəni o da bir film idi də, onu da təlqin eləmişdilər də bizə. Bəli, ictimaiyyətə göstərdik ki, bu hal var. Hə. Yəni bu hal biz bir canlı yayımda gördük. Bəli, təəssüflər olsun. Təəssüflər olsun. Bu təkcə Azərbaycanda deyil, bu dünyanın hər yerində ola bilər. Yəni bir də daha çox bu şərq ölkələrində belə deyək də, belə şeylər olmasa daha yaxşı olar. Qisas kimi, amma inanmıram ki, qisas olsun, çünki belə təsadüfü hadisələrdə olur. Kəşkə qisas olmasın. Və mən belə anladım, xanımın dediyindən belə anladım ki, o 11 ildə bir tənə yeyir ki, sən bu evə qız uşağı kimi gəlməmsən. Amma təmiz zamanında gəlməmsən. Gələ bilərdin. Amma zamanında gələ bilərdin. Onu da niyə alırdınız ki? Almazdınız, elə oturardı atasının evində. Elə deyilmi? Oturardı atasının evində, bu tənələri də yeməzdi. Bu qisas qurbanına da çevrilərdi, oturardı elə bir adı ləkələnmişdi, elə oturardı evində. Amma Zahir bəy, biz digər tərəfində fikrini öyrənsə daha yaxşı obyektiv. Mən də çox istəyirəm. Yəni mən yenə deyirəm, amma mən xanımın danışdıqlarından çıxarış eləyərək deyirəm. Mən bilmirəm orada nə baş veribdi. Ona görə də çox istəyərdim ki, qarşı tərəfdən ən azı bu qapıdan gəlsinlər və yaxud da ki, elə bu telefon bağlantısı etsinlər ki, görək nə məsələdir və nə baş verir. Amma bugün qapıdan gələn insanlar olacaq. Mən şərafəti eşitdik və qarşı tərəfi dinləmək istəyirəm. Ona görə də cavab gözləyirəm onlardan ki, görək doğrudanmı şərafətin dediyi kimidir. Fakt şərafətin... Həmki rayon polis şöbəsində çox ədalətli polisçilərimiz var, araşdıracaqlar. Yəni fakt faktlığına qalır. Yəni araşdırıb bir qərar qəbul edəcəyik inşallah. İndi bibin zəhv vurubdu. Onunla danışmaq istəyirik. Hansı bibindir bu? Yəqin ki, çox bibin var, yoxsa bir bibin var? Bibin kömək eləyibdir sənə, arxa durubdur sənə. Bibin və bibinin yoldaşı. İndi qoşulacaq efirə görək nə baş verir orada. Dünən bura gəldi Məhəmməd, Zeynəb, Yeganə xanımın yanına gəldilər. Dünən bərabər qaldılar. Bir yerdə idinizmi dünən? Nə tərk etdiniz gecəni? Hə? Hə, Məhəmməd? Mən gələndə sən belə danışmırdın, ha? İndi başqa cürəsən. Hə, Məhəmməd? Bir yerdə keçirdik. Yaxşı idi Zahir müəllim. Çox sağ olun. Allah sizdən razı olsun. Allah sizdən də razı olsun. Çox sağ olun. Bütün kömək eləyənlərdən Allah razı olsun ki, bizə bu şərəfi yaratdın, bizə köməklik elədin, sahib çıxdın, bizi yollarda atmadın. Allah sizdən razı olsun. Nə danışdınız axşam bir, nə söhbət? Məhəmməd götür görüm hələ mikrofonu. Danışa biləcəkmi görək Məhəmməd hələ? Məhəmməd həmişə utanır. Ananın yanına gəlməyə peşman olmadın ki? Hə? Əlini yanında olanda başqa cürə danışırdın. Əli öyrədirdin mi səni, yoxsa? Mən bilirsən nədən xoşum gəlmişdi sizə gələndə. Biz sizin qapıdan çıxanda, o gün burada danışdım. Deməli, hə, maşına mindik çıxanda bir də gördüm, bir vedrə suyu qaça-qaça getdi, doldurdu, bizim maşının arxasınca atdı. Hə, yəni ki, o, bilirsiniz, tərbiyəsi olmayan, tərbiyəsiz və yaxud da ki, başqa meyillərə meyilli adamlar belə şeyləri eləməzlər. Bu elementar jesti, amma çox böyük mahiyyəti var. Altında çox şey yatır. Aydınlığın əlamətləri. Hə, yox, altında çox şey yatır. Nə yatır ki? Yəni, bir insan ədəb sahibidir, ərkən sahibidir. Bir insan ona verilən tərbiyəni düzgün əxz eləyibdir. Bilir ki, evə gələn qonaqla necə rəftar etmək lazımdır, gedən qonaqla necə rəftar etmək lazımdır. Yəni, bunun yerini, hər şeyin yerini bilən bir insan heç vaxt pis insan ola bilməz. Yəni, anasından güzgü kimi görüb bunu evində. Ən azı, ən azı. Yəni, indi anasından görməsə də, nənəsindən görüb də ən azı. Yeganəni biz Pakistanda, Dağıstanda, nə bilim, yeganə kefindən Dağıstana, Pakistana gedib çıxmamışdı ki. İnsandır da, taleydi. Kim bilir ki, sabah başına nə gələcəkdir? Yedi qarşımızda bir aciz bükülüb oturubdu. Kim bilir ki, sabah başına nə gələ bilərdi? Kim bilə bilərdi ki, məsələn, ya Zöhrə xanımın başına nə gələ bilərdi? Mənim başıma nə gələ bilər? Sabah sizin başınıza nə gələ bilər? Elədir. O gün bizim programa ilk başlayanda biz Zöhrə xanımdan başladıq. Özü də dedi. Dedi ki, heç yatsam yuxuma girməyən bir şey. Nələr baş verdi, mən dərk eləmirəm. Hə, anlamadım ya. Bir göz qırpımında baş verdi, getdi hər şey. Yəni, ona görə də heç kim heç nədən sığortalanmayıbdır. Zahir bəy, biz Zöhrə xanımla bir məclisdəydik, inansın, bir 10 nəfər bir stol arxası oturmuşduq. O stol necə idarə edirdi, necə danışırdı, necə gülürdü, elə öncə onunla danışdıq. İndi bu hadisənin olmağı hamımız üzrə, amma neyiniyək, həyat bir... Həyatdır, təbii ki. İndi ona görə, məsələn, mən burada yeganəni qınaya bilmirəm. Mən ümumiyyətlə, bilirsiniz, qınamaqla işim yoxdur. Niyə belə elədin? Eləyib də olub bu hadisə. Biz o adamları bura niyə çağırmışıq?
Hə? Gəlin mən də bir də qınayım onları. Dərdə şərik olmaq üçün. Gəlin bir də üstünə gedim onları bir də mən burada özümü böyük göstərim. Onlar onsuz da yıxılmış adamlardır. Kiçiliblər, yıxılıblar, əziliblər. Bir də mən ağımı qoyum üstünə nəzim. Adama deməzlər Zahir. Bunu çağırmısan bura, əzilib qapına gəlibdi. Sən də üstünə ged üstündən əzginə. Xeyr ola. Hə? Niyə eləyirik biz bu proqramı, hə? Proqramımızın mahiyyəti odur ki, dəstək olaq insan ayağa qalxsın. Bəli, və mən bir şey demək istəyirəm. Bir şey demək istəyirəm. Lamiyə, bugün bu qapıdan sizin üçün iki insan gələcək. Ağlınız gətirməyən, heç beyninə gəlməyən iki insan gələcək. Bugün onlar evlənmək istəyirlər, Zöhrə xanım. O, internatda böyüyüb, atasız, anasız bir uşaqdır. Heç kimi yoxdur, nə əmi, nə də. Lamiyə də elədir sayaq. Lamiyənin atası da var, anası da var. Dünyanın ən böyük bədbəxtliyi odur ki, onlar ola, amma həm də olmaya. Olmayanda bilirsən, yoxdur. Biri də var, var, amma yox kimi bir şeydir. Hə. Və biz onlara sahib çıxmaq üçün buradayıq. Yanlarındayıq. Şükür Allaha, dövlətimiz onlara sahib çıxıq. Biz deyəndə, yəni, biz deyəndə ağlınıza gətirin ki, bu proqram da dövlətin bir parçasıdır. Burada nə olunursa, hər zaman Zaur adına deyil də bir dövlətinizə təşəkkür edəcəksiniz. Çünki bu bir avasdə bir dövlətin bir parçası olan bir proqramdır. Anladınız mı? Yəni bunu mütləq şəkildə, mütləq şəkildə beyninizə yazın. Burada Zaur mütləqi hakimi mütləq falan deyil. Zaur bir aparıcıdır, proqramı aparır. Bilirəm, reklamlara girmişsiniz indi reklamlara. Biz qapını gözləyirik, qapını, gələni gözləyirik. Kim gələcək bugün bu qapıdan? Bugün bu qapıdan kim girəcək içəri? Kim əcəba? Kim gələr bugün bu qapıdan? Bunu bir neçə dəqiqədən sonra biləcəksiniz. Reklamlara baxın, reklamlardan dərhal sonra buradasınız və qapıdan kimlərin gələcəyini görəcəksiniz. Lamiyə gözün qapıda olsun. Çox dəyərli həkimimizi dəvət etmək istəyirəm. Mahirə İsmailovanı dəvət edirəm studiyamıza. Mən təşəkkür edirəm ki, bu xeyriyyə marafonunda bizə dəstək olmaq üçün razılıq verdiniz. Bunu Azərbaycanda edən ilk azərbaycanlı mütəxəssis Mahirə xanım. Aylarla Ərəbistanda o işlərin hamısını görüb, orada o texnologiyanı qurub, yaradıb. Daha sonra isə indi hal-hazırda mərkəzi klinikada çalışır. Və mən təşəkkürümü bildirirəm. Çox sağ olun ki, razılıq verdiniz. Çalışıram ki, güvəndiyim, etibar etdiyim peşəkarlığı ən üst səviyyədə dayanan insanları dəvət edəm. Bizim nəsən verilişi çox populyardır. Yəni, hər kəs tanır. Mən deyərdim ki, Azərbaycanda ən yüksək reytingə malik olan veriliş bu verilişdir. Siz həqiqətən də insanlara dəstək verirsiniz. Bilirsiniz, maddiyyat bunlar hamısı yəni, düzələn bir şeylərdir. Amma əsl düşürəm ki, vacibi mənəvi dəstək. Bəli. Mənim də öhdəmə nəticəzən bilik, bacarığım, səlahiyyətim çərçivəsində sizə bu işinizə dəstək olmağa çalışacağım yəni. İndi mən qapını o insanların üzünə açmaq istəyirəm ki, onların bu süni maylanmaya çox ehtiyacları var. Mahirə xanımın yanına biz demək olar ki, çox insanları göndərmişik, çox cütlükləri göndərmişik və bugün müayinədən keçiblər. Həftənin bazar ertəsi Mahirə xanım özü burada olacaq və kimlərə nə cavab verəcək? Bugün onu birinci gün inşallah özündən burada eşidəcəyik. Təşəkkürümü bildirirəm. Və məktublarımız var, onu oxumaq istəyirəm və Şərafətin qaynatası zəng edib, həm də doğmaca əmisi. Mən məktubları oxuduqdan sonra təbii ki, ona cavab verəcəyik və alo deyəcəyik inşallah. Odur ki, indi keçək bu bölümümüzə. Sizi səmimi qəlbdən salamlayıram. Zaur bəy, Allah sizə yar olsun. Sizdən bir xahişim var. Mən Lalə Şirməmməd qızı Rəsulova rəfiqəm Tamara Şahverdiyevanı axtarıram. Tamara ilə 1982-85-ci illərdə orta məktəbdə oxuduğum zaman məktublaşmışıq. O zaman belə bir ənənə var idi. Mən o zaman Naxçıvan Muxtar Respublikasının Nehrəm kəndində yaşayırdım. Tamara isə Dəvəçi rayonunun Kuybuşov kəndində idi. Rəfiqəmin sonuncu məktubunu 1985-ci ildə aldım. O yazmışdı ki, ailə həyatı qurub və Sumqayıt şəhərinə köçüb. 34 ildir ki, Tamaradan heç bir xəbərim yoxdur.
Onu da deyim ki, həyatda heç vaxt üz-üzə gəlməmişik. Tamaranın bacısının adı Ağa xanımdır. Növbəti məktubumuzu oxuyuram sizin üçün. Salam Zaur bəy, mən Musayeva Xaliqə Mikail qızıyam. Atamın axtarışı ilə bağlı sizə yazıram. Atam Mikail Mayıloğlu Ələkbərov 1956-cı il mayın 23-də Gədəbəy rayonunun Samanlıq kəndində anadan olub. 1978-ci ildə Gəncə şəhərinə köçüb. Burada ailə həyatı qurub və biz 3 övlad dünyaya gəlmişik. Atam tez-tez Rusiyanın Moskva şəhərinə gedib gəlirdi. Axırıncı dəfə o, 1998-ci ilin oktyabr ayında Moskvaya gedib və orada bazarda alver edirdi. Atamla sonuncu dəfə 1998-ci ilin dekabrın 20-sində telefonla danışdıq. Dekabrın 31-də isə bayramını təbrik etmək üçün növbəti dəfə əlaqə saxlayanda ev sahibi Rus qadın bizə dedi ki, Mikail bir saatdan sonra olacaq, zəng edərsiniz. Elə o vaxtdan atamdan heç bir xəbər yoxdur. Xahiş edirəm, atam Mikail Mayıloğlu Ələkbərovun tapılmasında bizə köməklik edəsiniz. Biz 3 övlad və anamızın gözü hələ də yoldadır. Növbəti bir məktubumuzu oxumaq istəyirəm sizə. Salam Zaur. Mən Laçınlı Bayram İdrisoğlu Ağcabədi rayonunda yaşayıram. 1980-1982-ci illərdə Rusiyanın Xabarovsk vilayətinin Komsomolski Amur rayonunun Elba qəsəbəsində hərbi xidmətdə olduğum əslən Lənkərandan olan Məhərrəməli Abbasova axtarıram. 1982-ci ildən indiyə kimi onu görmürəm. Ən çətin günlərimizdə qardaş kimi bir-birimizə arxa dayaq olmuşuq. O illəri tez-tez xatırlayıram. İnşallah studiyada hər kəsin həsrətlə baxdığı o qapı mənim də üzümə açılar. Daha sonra sənədlərlə bağlı bir məktublarımız var. Onları sizin nəzərinizə çatdırmaq istəyirəm. İsmarıcılarımız var. Məktublarımız bitdi. Axtarışlarla bağlı olan məktublarımız. Salam Zaur bəy, sizə Cəlilabad rayonundan yazırıq. Bir problemlə üzləşmişik. Sentyabrın 23-də axşam saatlarında Bakının 20 yanvar metro stansiyası ərazisində oğlum Mirnağı Habiloğlu Şahbazlıya məxsus hərbi bilet, şəxsiyyət vəsiqəsi, doğum haqqında şəhadətnamə və orta məktəb attestatı itib. Çox xahiş edirəm, həmin sənədi tapanlar ATV kanalına gətirsinlər. Ömrüm boyu duacınız olaram, hörmətlə Rəsmiyyə Həsənova. İki şəxsiyyət vəsiqəsi tapılıb. Salam Zaur bəy, sizi Salyan rayonundan narahat edirik. Təxminən 4-5 gün bundan əvvəl rayonun mərkəzi poçtuna yaxın ərazidə iki şəxsiyyət vəsiqəsi tapmışam. Sənədlər Vasif Asifoğlu Kamilli və Daşqın Təyyaroğlu Yolçuyevə məxsusdur. Sahibləri mənimlə əlaqə saxlasın, sənədlər məndədir, Ülvi Əliyev. Və bir telefon oğurluğu baş verir. Deməli, mən dünən də o telefon oğurluğu görüntüsünü üzü bağlı şəkildə göstərdim və bugün də eyni ilə elə göstərirəm. Və biz dünən aydınlaşdırdıq, bəlli oldu ki, həmin telefonu oğurlanan şəxs ağ qolu gödək-gödəkçədə dayanan oğlandı. Yəni, telefonunu qoyub ora, alış-veriş edir və pul çıxardır cibindən, sadəcə ora qoyub, görürsünüz, və orada ikinci şəxs gəlir, köynəyi, sinəsi qırmızı köyün olan, qara, ağ olan həmin o adam gəlir və görür ki, orada telefon var. Baxın, proses belə gedir. Baxın, görürsünüz, əlindəki kloku bağlayır. Aha, o, həmin adam da telefonun sahibi isə burada hesab kitab eləyir, orada nəsə alır. Baxın, kassada dayanıb nəsə alır. Baxırıq diqqətlə və görürük ki, adam nə edir? Adam, baxın, gördünüz, selofanı bağladı, selofanı bağladı, qoydu telefonun üstünə, məqsəd yönlü şəkildə bunu etdi, məqsəd yönlü şəkildə etdi, monitorlarımızda görürük, məqsəd yönlü şəkildə bunu etdi, bağladı, gördünüz ki, bağladı, bağladıqdan sonra onu qoyur, telefonu götürdü, baxdı, baxandan sonra selofanı qoydu onun üstünə, üstünə qoyduqdan sonra, baxın, baxın, telefonu qaldırdı, baxdı mı? Baxdıqdan sonra selofanı qoydu üstünə, bir daha klokunu açdı, bağladı, telefonu da oradan götürdü və ərazidən uzaqlaşdı. Yəni bu, göz görəti bir oğurluqdur, düşünürəm ki. Zahir bəy, adı nə qoysan qoy, oğurluqdur. Özgəsinin əmlakin gizli talamadır da bu. Yəni qanunvericinin bu tənzimi, bu oğurluqdur. Mən dünəndən söylüyürəm ki, baxın, həmin o videoda gördüyümüz o ağ köynəkli oğlan telefonun sahibidir. Özünün üzü görürsünüzmü necə aydın görsənir? Bəli. Yanındakı adamın üzü ondan da aydın görsənir. Mən bir daha buradan şans verirəm. Biz bir daha bizim də sən komandası olaraq şans veririk o adama ki, üzünü göstərmirik. Və xahiş edirəm. Düzdür, bilmirəm, oğurluq edən insandan xahiş etmək nə dərəcədə düzgündür. Amma
hər kənd ki, biz xahişimizi edək. Xahişimizin arxasında o yatır ki, o fikir durur ki, yəni səmimi peşmançılıq hissi keçsin, gəlsin Vesna TV-yə. Bəli, sabah deməsinlər ki, niyə bizim üzümüzü göstərdiniz? Əvvəla siz rəsmən oğurluq etmişsiniz. Yəni, bu göz görəti bir oğurluqdur. Birbaşa, hamının gözünün qabağında, telefonun sahibi Zahar bəy, orada. Biz onun şəxsiyyətini alçadan görüntülər vermiyoruz. Sadəcə onun əməlinə hüquqi qiymət verilməz üçün hüquq mühafizə orqanı ictimaiyyətə göstərir ki, bax, bu əməldən digər şəxs zərər çəkir və onun əmlakı uğranır. Zahar da humanist mən davranır, göstərmir ki, hələ. Göstərmək istəmirəm üzünü, rica amma edirəm Zahar ki, gətirsin. Mən hesab edirəm ki, vericinin axına qədər gözləyir, amma göstərmək lazımdır. Qoy digər üçün humanist olsun ki, əşyanı tapın. Açığını deyim, dünən biz bir dəfə göstərdik bu videonu. Bugün iki də proqramın axırına qədər üzü bağlı göstərəcəm. Amma proqramın axırında bu videonun üzünü açacağım. Amma Zahar bəy, bir şey də var. Siz çox mərhəmətli yanaşırsınız bu hadisəyə. Amma bu adamı oğurluq eləyib, biz yenə ona mərhəmətlə yanaşırıq. Buna baxmayaraq, oyuncu açılmalıdır. Qanunlar təbii ki, mərhəmətli yanaşmır. Qanunlar qanunla yanaşırlar. Bəli. Qanuni şəkildə yanaşacaqlar. Əgər varsa cəzası da bəli. Var. Bəli. Ən azı aslı olmaz, o əmlak olur. Ən azı adamın üzü açılandan sonra bəlli olacaq ki, kimdir. Tanıyanlar hamısı da zəng vurub deyəcəklər ki, filankəs o, filankəs, filankəs oğludur. Bəşmənkəsdir. Baxın deyəcəklər. Gəlin qapımızı hələ ki Lamiyəyə açmırıq. Çünki Lamiyənin hələ də gözü yoldadır. Kimin gələcəyini gözləyir bu qapıdan? Lamiyəyə görə bu qapıdan gələnlər var. Lamiyə, içindən, ürəyindən sənə nə deyir, səncə kim gələ bilər? Məncə əmimlə qardaşım gələ bilər, ya da nənəmlə gələ bilər. Başqa bir ağlama adam ağlına gəlmirmi? Məsələn, atan deyək. O da ola bilər. Atanın gəlməsini istəyərdinmi? Hər bir insan həyatında serialdakı kimi deyil. Hər bir insanın həyatında çətinlikləri var. Qoy gəlsin, sən ona bir şans ver. Mən istəyərdim ki, sənin ailən dağılmasın. Uşağını götürüb qaçmaq çıxış yolu deyil. Rövşənə bir şans verək, gəlsin bura. Sadəcə olaraq gəlsin bura. Əkbər bəy, verilişin proqramımızın axırında son o xəbərlərdən sonrakı yox, deyək ki, 7-dən sonrakı bizim bir 10-15 dəqiqəlik vaxtımız olur. O reklam blokundan, qaydandan sonra üzü açıq göstərəcəm. Olsun Allah, biz bunun davamını göstərəməklə ictimaiyyətə bir mesajdır ki, oğurluq olmaz. Bütün mətbuat, bütün kamera çəkin və siz ifşa olma bilərsiniz. Bəli, mən yeganə gilən ifşa olunma. Bəli, yeganə gilədə bir xəbərim var. Yeganə sizə bir xəbərim var. İndi birazdan sizi dəvət eləyəcəm bura və danışacağıq. Amma istəyirəm qapımızı bir balamıza açaq. O balamıza ki, onun bizə ehtiyacı var. 10-cu sinif şagirdidir. Adı Xəyalidir. Xəyalədir. Anadan gəlmə bir problemi var. İstəyirəm onu dəvət eləyim studiyamıza gəlsin. Gəlsin. Bilirsiniz, bu insan, ümitsiz insanlara açılır bu qapı. Bir ümid qapısı kimi açılır və bugün, Xəyalə, xoş gəldin qızım. Necəsən? Xoş gəldin. Necəsən? Yaxşıyam, əzizim, çox sağ ol. Gəl, xoş gəlmişsən. Və kifoz və skalyozdan əziyyət çəkir, bilirsiniz. Şəfaqə, sən hələ ki burada əyləş, onların yanında əyləş, şərəfət, zəhmət olmasa. Gəlin bura, zəhmət olmasa, gəlin. İstəyərdim mikrofonu götürəsiniz. Xəyalə, sən də götür mikrofonu. Xəyalə, çox məziyyət çəkirsən hal-hazırda bu ağrılar. Ağrıların olurmu? Mikrofonu yaxın saxlayaq. Anadan gəlmədi bu problem səndə. Neçə yaşın, yəni nə vaxtdan belə daha da kəskinləşməyə başladı? Bir iki il ərzində. İki il ərzində, son iki il ərzində. Məktəbə gedə bilirsən? Bəli, gedəm. Çətinlik törətmir ki sənə? Olur. Olur. Anandır? Bəli. Danışın, görək nə baş verir, nətər olur. Mənim salam. Siz salamlayıram, ekspertlər də salamlayıram hamısını. Mən qızım 2003-dən xəstədir, anadan gəlmə sevral iflisdir, atonik formasındadır. Neçə ildir mən ona əziyyət çəkirəm, malizələrin davrdal elətdirirəm, qoymuram qalara, rast kəsilmədən elətdirirəm və sizə öz təşəkkürümü eləyirəm ki,
Mən də xaşım nəzər aldınız, məni qeydiyyat aldınız. Haradan gəldiniz siz? Mən Yasamalda yaşayıram. Aha. Qaşqınam, yataqxanada yaşayıram. Məcburi köçkünsünüz? Bəli, məcburi köçkünəm, Cəbrayıl rayonu. Cəbrayıldan. Bəli. Aha. Mən də sizə ümid eləyib, göydə Allah yerdə siz deyib gəlmişəm. Mən də istəyirəm ki, xəyala 2 ildir çox əziyyət çəkir. Skalyoz və kifozdan. O xəstəliyi ilə əlaqədar da bunlar da üstəlik əziyyət verir. Məktəbə gedəndə də çətinlik çəkir. Nə kimi köməkliyi lazımdır xəyaliyə? Bəli, həkim köməkliyi lazımdır. Sizə ona reabilitasiya mı lazımdır bəli, yoxsa? Bəli, bəli. Gəldim ki, əməliyyat yoxdur, hə? Əməliyyat yox, əməliyyat lazım deyil. Prosta həkimlərin köməyi nəticəsində istəyirəm fizioterapiya bilim. Buna kömək göstərir. Amma siz bilirsiniz ki, bu fizioterapiyalar çox uzun müddətlidir. Yəni, bir aya, iki aya, üç aya biz bu nəticələri görməyəcəyik. Bilirəm. Bu, ən ağır formalarından biridir və bu uzun müddətli bir reabilitasiya lazımdır. Biz təbii ki, Bubnovski Onurğa Mərkəzi ilə çalışırıq və mən oradan hər dəfə mərkəzdən profesionalları dəvət eləyirəm, özüm də ora gedirəm və məhz elə xəyaləmizə görə birazdan studiyamıza məhz elə Bubnovski Onurğa Mərkəzindən dəvət elədiyim profesional bir həkim gələcəkdir. Birazdan dəvət eləyəcəm studiyamıza və o da birazdan studiyamızda olacaq və Elçin birazdan dəvət eləyəcəyik biz. 10 dəfə söylüyürəm buradan. Amma indi istəyirəm ki, Şərafətin qaynatası ilə danışaq telefon xəttində. Tərənə xanım, hazırdır mı telefon zəngimiz? Aha, bilirsiniz, Şərafət, məsələn, deyək ki, əzilmiş bir formada görsənir. Görsənə bilər. Görsənən hər şey bizə həqiqət kimi gəlməməlidir. Bəli. Yəni, bu məsələləri provokasiyalarda ola bilər. Məsələn, o gün bura bir xanım gəlmişdi. İndi adını çəkmirəm, birazdan biz o mövzunu dişləyəcəyik. Bəzən özümüzün yanlışlarımızdan başımıza hadisələr gəlir. Bayaq mən ona görə dedim ki, səbəbsiz həyatda heç bir şey olmur. Qarşı tərəfi də dinləmək lazımdır. Təbii ki, biz... Əgər həyat yoldaşı deyirsə ki, çıxma, alo. Yəni yaşanmış bir şeylər... Bəli, bəli. Yox, bilirsiniz, biz həmin dəqiqə heç vaxt qarşı tərəfi günahlandıra bilmərik. Çünki biz eşitməliyik, onun dedikləri onun dedikləridir. Amma qarşı tərəfdə dinləməliyik ki, görək, doğrudan mı belə hadisələr baş verib, nə baş verib? Bəlkə elə səhv elə bu adamın özündədir. Deməli, zərərli vərdişlərin alüdəçisi dedi ki, qısqancılıq zəminində baş verib. Yox, bir ifadəni işlətdi ki, dedi ki, bəs spirtli içki içəndə mən döyür. Bu ifadəni işlətdi axı. Aydındır. Yaşar bəy, eşidirsiniz bizi? Salam müəllim. Salam Yaşar bəy, necəsiniz? Sağ ol qadım, nə varsın? Qada görməyəsiz. Oraya gedib çıxan mənim qardaşımın qızıdır, həm də gəlinimdir. Bəli, bəli. Dəlin sizin. O bir özü söylədi bəyəklər ki, onun başına nə gəlib, nə olub. Kursetdən gəlib, o birisi qardaşım gildə, oradan da gedib məktəb adına Gəncəyə. Bəli. Gedəndən sonra o gedib o... O vəziyyət başına gəlibdir. Bəli. Bəli, sizin. İndi bu, bax, mənim oğlum bunu almamış, elə bil. Bəli. Qabağa. Elə bil ki, bundan... Məni eşidirsiniz? Bəli, bəli, mən sizi eşidirəm. Mən sizi eşidirəm, Yaşar bəy. Hə, bundan sonra. Bu, bədbaq olandan sonra mənim oğlum dedi ki, əmmin qızıdır, alın mən bunu. Aha. Bunu nəsə gətirdi, ailə qurdular. Aha. Hal-hazırda 2 dənə uşaqları var. Aha. Bu adam, bunun bir qardaşı var. Küçə bir qadınla ailə qurub, qadın alın. Hı-hı. Küçə qadınla. Neçə də uşağı var. Rusiyyətdən bir başçını oradan gətirdi, bədbaq elətdirdi, Gəncədə, Rasiyan şotundaydı. Bəli. Onu yola saldılar, getdi. Təzdəndən bunun da başını beynindən eləyib, apardılar, yanlarına çıxartdılar. Bizi burada başımızdan oynar gətirdi, polis, nə bilim, ora, bura. Hal-hazırda oğlum, beyin pozğunluğu yaranı müalicə olunur. Başa düşsəm mənə. Bunu nə vurublar, nə döyüblər, bilmirəm, bunun fikri nədir, bilmirəm. Bunu ev adamı eləmişik biz, ev adamı. İki uşaq, mənim qızım yoxdur. Qardaşımın qızı mənim qızım, fərqi yoxdur. Bəli, bəli. Mənim 65 yaşım var, mən bütün kəndisində el oba içində diyavr olmuşam. Niyə? Bu vicdansı da heç kəs pisliyi eləməyə.
Bu nə hərəkətlərdir? Nə oynardı başımıza gətirir mənim başım? Onun bir, onun. Şuahlar bu dəqiqə o buradan çıxıb gedir bizim başımızı altta yastığı qoyub öz başına. Bundan kim səvərdir, qasır öydə. O camı çal görəndən əl var ya, kürün qırağına gedir. Ey, bax, onun kimi şey. Bəs yaxşı, oğlunuzun dediniz ki, bu saat problemləri var, psixoloji problemləri var və müalicə alır. Nədən sonra baş verib bu oğlunuzda, nədən əmələ gəlibdir? Oğlumun hərbi devrində yanında ölən zad olub, ondan biraz nervləri pozulubdur. Aha. Pozulub, ancaq bu qızı, qız vaxtı istəyirdi ki, ala. Aha. Onunla atası, qardaşım bir razı olmadı. Aha. İndi siz indi siz deyirsiniz ki, qardaşı yenə də müdaxilə eləyir, ailəsini dağıdır, qoymur ki, bu sizin evinizdə otursun, ailə olsun. Bir dənə küçə qadrını alıb, onun qardaşının başına daş düşdür. Küçələrdə qalıb, şuağı neçəyin sinibi etməlidir, şuaq dərsə getmiş. Kirələrdə orada, burada burunu suyunu axıdır. Aha, bəs yaxşı, indi bu qadın sizin evinizdə niyə oturmur, səbəbi nədir? Bəlkə deyirəm, oğlunuz gərgindir, narahatdır, biraz dalaşırlar, ona görə qaçır gedir evdən. Yoxsa nə baş verir ki, bu niyə qaçır evdən, yaxşı? Pastayanın biz, onun ağbaşısı da, mən də, hamı onun üstündə durur, pastayan onu evimizdə bir evlat kimi gözləmişik. Qardaşımın şuağı kimi yox. Bu adam bilmirəm, başım çıxmır, bunun ailəsini... Nəf eləyən, bu dərəcəyə çatdıran onun qardaşı və onun ailəsidir. Xəyalə üçün biz Bubnovski Onurğa Mərkəzindən bir mütəxəssisimizi dəvət etmişik. Bu, Ravil bəydir, Ravil Şirxanov artıq Azərbaycanımızdadır. Mən istəyirəm ki, kinozoterapeutimiz onu dəvət edim studiyamıza gəlsin. Добро пожаловать, Равил бей. Хош келдиниз. Нечесіз? Яхшысыз? Яхшы, яхшы, Равил бей, яхшыды. Истердім ки, бір хаяләні гөстерем. Это наша пациентка. Біз оны, смотрите на него. Вот такие проблемы. У нее четвертая степень сколиоза, да. Четвертая степень уже. В смысле, ее можно лечить, да, кинезитерапией? Да, пациентку я уже видел и знаю. Вы видели, да. Ее, да? И в данном Осмотрели, случае... Осмотрели, да? Да. В данном случае, конечно, такие пациенты приходят очень редко. Как правило, они боятся. Им нужно регулярно заниматься. Это неправильно, да? Бак, беле бир мегамда гелмей, бу дюзгюн дейл. Это уже четвертая степень. Да. Это уже поздно. Никогда вовремя не поздно. Надо... Восстановить... Опорно-двигательную систему, если заниматься регулярно. В смысле, сейчас можно восстановить? Восстановить полностью нельзя, но восстановить трудоспособность, чтобы она могла себя обслужить. Ага. То есть самостоятельно Әмек сделать. Qabiliyyətini bərpa etmək mümkündür ki, heç olmasa özü-özünü idarə edə bilsin. Amma tam onu sağaltmaq üçün çox böyük bir müddət lazımdır. Yəni, çox anadolga dajına da konflikti. Да, то есть, как минимум... Ага. Как минимум сколько она должна минимум прийти? Минимум 3-4 года уходит на восстановление. 3-4 il lazımdır ki, bərpa olunsun. Yəni, siz özünüz də bunu çox yaxşı bilirsiniz də. Mən də bilirəm. Yəni, alacalıqdan gənəm, acil etdirmişəm. Həkimlərin sənəçindən karsiyet vurun, karsiyet, dərman, iğnə dərman elətdirmişəm. Amma yəqin ki, yaxşı eləməmişəm. Ona görə sizə müraciət elədim. Sizdən xahiş elədim ki, kömək eləyəyiniz. Ну, как наверное, сказать, неправильно наверное, пошло лечение, но может быть это... Обвинять в этом, конечно, очень сложно кого-то. Дело в том, что у нас нету детской реабилитации вообще в мире хорошей. Ага. А поэтому, почему нету? Потому что она очень плохо развивается. Говорить о том, чтобы реабилитация у нас была... Uşaq реабилитациясы, демей олар ки, дünyada çox geniş, belə deyək də, yayılmıyor. Çünki çox çətin və ləng inkişaf edir bu. В Казахстане, например, уже 10 лет существует детский реабилитационный центр. Aha. Республиканского значения. 10 ильдеки uşaq реабилитация мәркәзі. На всю республику. Ага, один. Да. Это хватает вам? Нет, не хватает. Не, поэтому, не хватает. Потому что у нас очень много детей с опорно-двигательной системой, заболевания приходят. Именно ДЦП очень много. Это надо. Да. Вот от чего это рождается? Вот какая причина в чем?
Зачастую это врожденная патология, то есть внутриутробном развитии. Себеб недир ве бу... Что было причиной? Внутриутробное развитие, то есть внутреннее развитие, когда еще мама была беременна. Ага, да, она хамиле olduğu zamandan başlayır bu problemlerin əmələ gəlməsi. Ana. Aha. Əyləşin, indi biz xəyaləni yola salacağıq, onsuz da Bubnovski Onurğa mərkəzinə gedəcək. 3-4 il lazımdır ki, xəyalənin kürəyinə bir baxın zəhmət olmasa. Doğrudan da adamın ürəyi parçalanır. Yəqin ki, belə göstərəndə kameranı düz dayan belə xəyalə. Belə dayan ki, qoy görsünlər orada. Bax, beldə 4-cü dərəcəli bir skaliozdur. Və Bubnovski Onurğa mərkəzində inşallah məşğul olacaqlar və Ravil bəy də Bubnovskidədir. Əyləşin, əyləşin xəyalə. Bubnovskidədir, daha sonra sizi elə doktorla yola salacağım, gedəcəksiniz. Bubnovskidədir, oktyabr ayının düz 15-inə qədər, 15, məndən yaxşı bilir, 15-inə qədər. Вы уже побывали в центре Бубновского, в Баку, и какие впечатления у вас? Очень хороший центр. Ансы тәсуратларыңыз var. Да, очень хороший центр. По всем современным методам используют самые Bütün лучшие мастер, тренажеры. Тренажерлардан стифады олунур орда. Мне понравилось отношение сотрудников к пациентам. Атмосфера Aha. очень хорошая. Пациентлерле иштилерн арасындаки олан мюнасибет мэнем чо хошима гэлды оран атмосфере. Из всех увиденных центров это один из самых лучших, я могу сказать. Вот с уверенностью в Казахстане таких центров нету. Потому что все-таки руководители следят за тем, чтобы было качество надлежащее. Ага, yani rəhbərlər də deyir, çox nəzarət eləyirlər ki, hər şey çox keyfiyyətli olsun, качественно olsun, yəni keyfiyyətli olsun. Çünki gələn insanlar da o keyfiyyətlərdən yararlanmalıdırlar. Устраивает ли вас вот работа местных инструкторов? Да, вполне устраивает, потому что они обучены. Как они работают? Вот, все профессионально? Профессионально, хорошо, да, выполняют очень хорошо. Обучаются регулярно. Ага, то есть у них есть специализации, которые они проходят регулярно. Оларын бір специал, яны белі, ихсаслашма бар ки, хансы ки Москвада хэр заман гедирлер, бах, бу стажлара алылар буны орда, ихсаслашмадан кечил. Дело в том, что сколиоз, он идет идиопатически. Есть наследственный фактор, есть фактор, который формируется вследствие приобретенных заболеваний. Из анамнеза я узнал, что до 6 лет она не ходила, она была парализована. И поэтому здесь yani говорит о том, что здесь есть несколько других заболеваний, которые нужно. Burada birçok xəstəliklər də ortada, yəni bir çox xəstəliklərin də belə deyək də tətikləməsi ola bilər və burada həm sonradan qazanılma da ola bilər, genetik də gələ bilər. Yəni bu autoimmunizmdir, tamamilə autoimmun или нет? Нет, не идиопатически это неизвестного генеза, то есть наукой, да еще даже не даст... Нет, не аутоиммунные заболевания ага. здесь. Здесь больше, возможно, именно наследственный характер или же все-таки внутриутробные пороки развития ага. опорно-двигательной системы. А онурганын, деяк ки, проблемы, онурга системинин бүтүнлүктө проблемалары ола билер. Яны тиббе белли олмаян себеплерден де ярана билер. Там белли дейл ки, неден эмеле геле билер. Бүтүн буларын хамысы. Вообще, какие болезни вы сам лечите вот? Я лечу очень много заболеваний, связанных с опорно-двигательной системой. Онурга системе бавлы бир чох муалчалары идрем. Грыжи позвоночника, протузии. Онурганын йыртыгыны, протузиялары. Остеохондрозы. Остеохондрозы. Боли в спине. Бел ауруларына. Боли в тазобедренном суставе. Ашагы атрафларда после олан. После операции на тазобедренном суставе, ага. коленном суставе. При артритах, артрозах. Артритлары, артрозлары. Головные боли, боли у детей, и сколиозы и у по детей. Профессии вы еще уролог? Я еще по профессии уролог. Ага. И уролог, да, заман, преподаю да? в медицинском университете. Ага. И, соответственно, деятельность кинезотерапии мне помогает. Урология и кинезотерапия? Да. Что связывает? Связывает реабилитация при опущении органов. Ага, органларын düşməsi, yani daxil органларын düşməsini də məhz кинезотерапия нәтиçəsində yerinə gətirə bilir adam. Hə, əməliyyatsız. Это очень хорошо, доктор. Спасибо вам большое. Sizə təşəkkürümüzü bildiririk ki, gəldiniz. Və xəyaləmizi də verəcəyik biz Ravil bəyə, qalxaq zəhmət olmasa. Ravil bəyə, sizi də... Sizi verim aparsın, yoxsa aparmasın. Zöhrə xanım da gələcəkdir. Özünüz deyin də, nə probleminiz var? Deyin. У него остеохондроз. С остеохондрозом это работа сидящих людей, ведущие малоподвижный образ жизни. Поэтому yani, всем пациентам hayat tarzı, да, мы рекомендуем делать hayat гимнастику. Tarzı, например, если вы знаете о том, что у вас
самая сильная мышца это язык и сердце, то представьте себе, yani что происходит ki, с вашими мышцами, siz bilin ki, deyir, sizin ən böyük, ən güclü əzələləriniz ürək və dilinizdir. Təkcə sizin yox, ümumiyyətlə bütün insanlarda ən güclü əzələ dil və ürəkdir. Çünki onlar daim çalışırlar. Dil də hərəkətdədir, ürək də hərəkətdədir. Yəni bir şey hərəkətdə olduğu zaman, yəni bütün orqanizmi hərəkətdə saxlamaq lazımdır ki, orqanizm güclü olsun. Ona görə də biz birbaşa Bubnovski Onluğa mərkəzinə müraciət eləyəcəyik. Doktorumuz hələ ki burdadır. Ravil bəy, do 16-cı числа вы здесь. До 15-го числа он здесь. 15-nə qədər, oktyabrın 15-nə qədər Ravil bəy burdadır. Öz xəstələrini də qəbul eləyəcəkdir. Bizim də xəstələrimizi qəbul eləyəcək və Bubnovski ümumilikdə bizim xəstələrimizin hamısını qəbul eləyəcək. Söz verifti. İnşallah. İnşallah. Спасибо вам большое. Огромное спасибо, что вы пришли. Спасибо вам. Siz sağ olun. Buyurun. Zəhmət olmasa. Buyurun. Hal-hazırda bir atanı studiyamıza dəvət etmək istəyirəm. Və müraciət etdi, dedi ki, Zaur bəy, övladım xərçəng xəstəsidir. 4 yaş yarımlıqdır. Cəmi cümlətanı 10 min manat lazımdır. Ki, Moskvada əməliyyata getsinlər. Mən böyük olmaq istəyirəm, mən yaşamaq istəyirəm, mən böyüyüm böyük olmaq istəyirəm. Sənan yaşıtlarından geri qalmaq istəmir. Evdə qardaşını görür, qardaşına baxır, pis olur, saçlarına görə çox pis olur. Mənə sual ver, ana, mən niyə məktəbə getmirəm, mən məktəbə getməyəcəm. 2 yaş 4 aylığından 2 yaşından sonra biz bunun xəstəliyini bəlli oldu bizə ki, xəstədir. Bilər xərçəng xəstəliyinin neyroblastoma, diaqnoz neyroblastoma, bəli. Ana, diaqnoz anadan gəlmə sayılır bunlarda. Sənin həm üzərində port var, ona çox belə hərəkətlər eləmək olmaz, həm də səhət ona imkan vermir. Görürsünüz, həyatda nə dərdlər var, nə ağrılar var, nəyə bölüşə bilmirsiniz? Uşağımdan imtina edirəm deyirsən. Mən harda yaşayım deyirsən. Görürsünüz nə dəftlər var. Aycan. Allah kömək ol. Allah sənə kömək olacaqdır canım. Bu balanı biz qutara bilərik. Sizdir və bizdir. Kənana onca min manat pul lazımdır ki, ilkin əməliyyata getsin. Daha sonra rehabilitasiyası olmalıdır. İndi hələ biz dəqiq bilmirik, həkimlər onu təyin edəcək, yoxsa etməyəcək. Valideynlərin dediyinə görə, hal-hazırda Kənan bildiyim qədəri ilə, indi haradadır hal-hazırda? İlk öncə hamını salamlayıram. İndi hal-hazırda bugündən Milli Onkologiya Mərkəzində sonuncu 18-ci göz kimyaterapiya başlandı. 18 kimya alıbdır bu uşaq, 4 yaşında uşaq. Düşünün. Bir balamızı gəlin xilas edək. Biz elədiyimizi eləyək, gerisini Allaha buraxaq. Əgər bir şey insanların, bəndələrin əli ilə Allah Taala vəsilə edirsə, gəlin biz bunu edək, gerisini Allaha buraxaq və dua edək ki, Allahım, biz bacardığımızı etdik, indi sənin ixtiyarındadır, sən xilas et. Edəcəksə edəcək, etməyəcəksə yenə onun işidir, biz naşkürü edə bilmərik. İstənilən vəziyyətdə Allah verir, Allah da alır. Milli onkologiyamızda güclü həkimlər var. Bəli. Mən bunu bu bir il yarımda gördüm. Çox güclü həkimlər var. Allah özü kömək olsun balamıza. İnşallah. Başda milli onkologiyamız olmaqla. Bəli. Və indi özlərinin dediklərinə görə Zöhrə xanım, çünki özləri müraciət ediblər və özlərinin dediyinə görə Moskvada əməliyyatı gerçəkləşməlidir və özləri istəyirlər ki, ora getsinlər. 15 minləri var. Bəli. Harasındadır uşaqlar xəstəlik. Neyroblastoma deyəsən. Sol böyrə üstü vəzdən başlayır, qarın boşluğundadır. Ümumilikdə qarın boşluğu. Yaşayacaq müalicə olsa. İnşallah.
İnşallah. Allah nə qədər ömür veribsə, hər halda bəlkə bizi də bir sınağa çəkir. Bəlkə elə bax oturub baxan sizi bir sınağa çəkir. Gəlin dəstək olaq Sənana. 10.000 manat lazımdır ki, əməliyyata getsin. 10.000 manat. Biz burada 100.000-ləri toplayıb körpələrimizi, balalarımızı əməliyyata, müalicəyə göndərmişik sizlə bərabər. İstəyərdim ki, Sənana da dəstək olaq. Çox xahiş eləyirəm, Sənanımızı yarı yolda qoymayaq. Sənanımıza dəstək olaq və onun bizə ehtiyacı var. Görün necə bir içdən gələn bir müraciəti var onun və bu müraciət... Canəm, mən böyük olmaq istəyirəm, mən yaşamaq istəyirəm, mən böyüm böyük olmaq istəyirəm. Sən nəyi paylaşa bilmirsən? İki uşağı qoyub qaçmışsan ki, məni döyürdülər, qaçdım deyirsən. Təbii, hər kəsin dərdi, Allah dərdi, belə deyək də, hər kəsin çəkə biləcəyi qədər dərd verir o insana. Nə bilim? Dediyin yun çubuğunu oxşayır. Gözü göm göydü, qaynatısı deyir, onun gözündə göy var, onu kim döyüb, o günə salıb. Görür, görür yaxı. Balalarınla münasibətin nətərdir, Şərəfi? Hə? Mikrofona can. Yaxşıdır. Balalarını istəyirmi səni? Bəli. Amma balaların bir video göndəriblər. Balalarını çəkib göndəriblər bizə, WhatsApp-a. Mən onu sənin özünə birazdan göstərəcəm, özünə göstərəcəm. Ki, gör orada nələr var. Ola bilər ki, mənim evlatlarımın öyrədirlər ki, anan sizi qoyub getdiyim üçün elə. Evlatlarında neçə yaş var bacım? 8 yaş oğlumum var, 9 yaşda qızım. Amma orada başqa-başqa şeylər səsləndi övladların tərəfindən və mən heç istəməzdim ki... Ola bilər ki, mənim evlatlarımın deyirdilər ki, uşaqlarını qov qarşısan, oturmasan, bizim dediyimizi eləməsən, evlatlarını toyladı səndən döndərəcəyik. Yox, belə deyil, amma ki, başqa bir məqam var, başqa şeylər danışır o uşaqlar, Lamiyə. Səsləri alın, zəhmət olmasa. Sən həyat yoldaşınla, biz bir ev ayarlasaq ki, müəyyən müddət orada qalasınız, dəstək olsaq, balalarını da başına yığıb orada yaşaya bilərsənmə? Sizin oğlunuzla icazə verərsinizmi ki, Elfiya, onlar ayrıca bir ev tutub orada qalsınlar, yaşasınlar? Əlbəttə, mən razıyam, niyə razı olun? Bəs oğlunuz necə, razıdır mı buna? Oğlum, bilmirəm, zar məllim. Onların hamısını bir yerə cəm elə də, Elfiya, sən ne orada, burada, elə olmaz axı? Hər bir insan həyatında serialdakı kimi deyil.
Hər bir insanın həyatında çətinlikləri var. Qoy gəlsin, sən ona bir şans ver. Mən istəyərdim ki, sənin ailən dağılmasın. Uşağını götürüb qaçmaq çıxış yolu deyil. Rövşənə bir şans verək, gəlsin bura. Sadəcə olaraq gəlsin bura. Hazırda studiyamıza mən bizim doktorumuzu dəvət eləmək istəyirəm. Fərruh həkimi dəvət etmək istəyirəm, bizim hepatologumuzu. Təşəkkür edirəm ki, bu mövsümümüzdə də bizdən çalışmağa icazə verdiniz, razı oldunuz. Gəlsin, xəstələrimizi dəvət edək, gəlsinlər. Kürdəmirdən gələnimiz var. Günlərdən başlayaq, gözdən əlildi, problemi var. Hal-hazırda 5 aylıq hamilə. Mən heç bilmirdim ki, məndə bu xəstəlik olar. Qaraciyər ciddi zərər görürsə, virus çoxdursa, hətta hamiləliyi sonlandırmaq ehtimalı da ola bilər. O mənada sonlandırmaq yox, yəni hamiləlik davam olunmur. İlk görünüş olaraq yaxşı görünür, amma bilirsiniz, qaraciyər ağrıyan orqan deyil, bir ciddi sarılıq görülmür. Mən istəyərdim ki, Ziyafət xanım monitorlara baxsın. Öncəki cavablarınıza ki, görək nəticələr nə idi. Bu virusun yüküdür. Dediyimiz kimi, qaraciyəri sıradan çıxarmaq üçün bəs eləyə bilir. Aha. Nəticələrə baxaq. Ziyafət, təbrik eləyirəm səni. Malicə olundun. Gəyin olunma. Malicə olundun, tam malicə olundun. Çox sağ ol, Allah sizdən razı olsun. Allah sizdən razı olsun. Allah həkimdən razı olsun. Bir körpəmizin ötəsindən gəlmişdim. Mən burada Naxçıvan yallısı getdim burada. Mənim canım, sən bunu da bacaracaqsan. Xahiş eləyirəm, nə olar buna kömək edin. Nə bacarlıq olacaq? Balamızı birinci və bu qızdan o balamızı xahiş edirəm. Mütləq olaraq ən yaxın vaxtda. Mən sənə inanıram, mən sənə çox inanıram. Həqiqətən çox inanıram. Çox sağ olsun, mən doktorlarımın hamısına inanıram. Fərruh həkimə də. Az öncə Rəşad Çolanı da gördünüz. Təbii ki, çox böyük bir əməliyyatı icra etdi və çox böyük bir transplantoloji əməliyyatımız da var ki, inşallah qarşıda gözləyir. Bunu da Rəşad Çolana biz etibar eləyəcəyik. Çünki Rəşad Çolan doğrudan da çox güvəndiyim və etibar etdiyim bir uroloq cərrahımızdır və mən əminəm ki, çox böyük nəticələrə də onunla bərabər gələcəyik. Mən Fərruh həkimə də xüsusi təşəkkürümü bildirirəm. Çox sağ olsun. Və bu arada bizim, deməli, söyləyim ki, burada... Mən Ailə Qadın Komitəsi ilə, bilirsiniz ki, biz məktublaşırıq, hər zaman proqramı başlayanda onlara da müraciət edirik. Çünki burada olan məsələlərə mən inanıram ki, Ailə Qadın Komitəsi də birbaşa, bilavasitə biz təhvil vermək istəyirik. Çünki müdaxilə eləməlidir birbaşa, çünki bilavasitə onlara çox insanlar belə ailə qadın və uşaq problemləri üzrə məsələlər. Çünki bax, burada məişət zorakılığı da var. Ən azı qadının gözünün altı, üzü belə bir vəziyyətdədir. İndi bunu ərim edib, kim edib biz bunu tam dəqiqləşdirməkdən ötürü, bəli, hüquq-mühafizə orqanlarına müraciət edəcəyik və Şəmkir rayon polis idarəsinin rəisi Elnur bəyə də biz xüsusi təşəkkürümüzü bildirmək istəyirik və mən inanıram ki, Elnur bəyə də buna çox obyektiv şəkildə yanaşacaqlar. İnşallah Allahın köməkliyi ilə biz əlaqədə saxlayacağıq. Bu məsələni də diqqətlərində saxlamasını onlardan xahiş edəcəyik və inanırıq ki, bu məsələyə çox obyektiv bir rəy bildiriləcək. Mən isə uşaqların videosu, göndərilən o videonu burada göstərməyəcəm. Çünki uşaqları belə məsələlərə qatmaq lazım deyil. Bəli, uşaq uşaqdır. Uşağın uşaq yeri var. Uşaq dərsini oxumalıdır, uşaq məktəbinə getməlidir, uşaq valideynlər arasında nə olduğunu bilməməlidir. Burada uşaqları qatmaq olmaz məsələyə. Çünki uşaq o halda dindirilə bilər ki, məhkəməyə gedərlər və məhkəmə lazım bilər ki, o uşaq dindirilməlidir, o zaman onu orada dindirərlər. O özlərini məhkəmələr. Belə vəziyyətdə bəzi valideynlər uşaqlardan öz sürəti əməlindən yayınmaq üçün uşaqı bəli, istifadə edir. Olmaz, sən bu olmaz. Sözləri deyə Zaur Əmiyyə, ola bilsə ki, törətdim cinayətdə mən məsuliyyətimi yayına bilərəm. Mən bilmirəm onu hansı məqsədlə çəkib bizə göndəriblər o formada və mən uşaqlarınızı silah etməyinizi xahiş edirəm. Mən buna icazə verə bilmərəm. Bir gerçəklik var da, reallıq var gözümüzün önündə ki, bu qadın heç bir zaman əxlaqında problem olan bir qadına oxşamır. Çünki onun vidi, fasonu, yəni ən azından bizə yetəri qədər onun haqqında informasiya verir ki, bu qadın illərdir zülmə özünü tabi eləyib, yaşamağa məcbur hissəyən bir qadındır. Mən sizə bir şey deyim, mən sizdən haradasa razıyam, amma haradasa razı deyiləm. Heç kimi alnına mən əxlaqsızam yazıb gəzmir. Sinəsi də yazıb gəzmir ki, mən əxlaqsızam. Ən az 11 ədə bu dözürsə, bu da var. Yəni biz bilmirik, mən başa düşürəm, qadının üzündəki zorakılıq əlamətləri, qadının duruşu, qadının geyimi, qadının rəftarı, qadının oturuşu, ürkək-ürkək hərəkətləri bəllidir ki, bu qadın zorakılığa məruz qalıb. Amma kimin tərəfindən?
əriyəndən? O əridimi, qaynatasıdırmı, başqa gedib oturduğu bir evdədimi, hardadımı biz bunu bilmirik. Bunu hüquq mühafizə orqanları araşdıracaq və bizdə yardımcı olacaq o məsələdə. Söhbət ondan gedir ki, kimin harda nə edəcəyi heç vaxt bəlli olmur. Bəzən insan var ki, üzünə baxarsan, deyərsən ki, bu adam elə əxlaqsızın əxlaqsızıdır, amma görərsən ki, elə ən əxlaqlının əxlaqlısı odur. Elə adam da var ki, üzünə baxarsan, deyərsən ki, ay Allah, bundan bu ne eləyə bilər ki, elə görərsən ki, elə hər şeyi o eləyir. Yəni, söhbət bu qadından getmir. Mən obyektiv yanaşmanı istəyirəm. Yəni, söhbət bugün kiminsə, biz bilmirik kim əxlaqsızlıq eləyib, kim əxlaqlılıq eləyibdir, nə edib, bunu biz bilmirik. Bu sadəcə olaraq araşdırılmalıdır. Və mən düşünürəm ki... Qüvvəti, bax, ən azından xanımın ərzəsi varsa, Şəmkir rayon polis şöbəsinin rəisi, Elnur Həsən çox obyektiv adamdır. Sabahdır biz belə də indi yəqin ki, yazılı şəkildə bir daha sizdən xahiş edirəm. Dəyərli hüquq şəxsimiz var, 102 xidməti istifadə edib. Bu araşdırmadadır. Yəni bura gəlməyinə o araşdırmanı dayandırıla bilər. Amma ən əsas odur ki, 102 xidmətdən istifadə edib araşdırmaq aparır. Yəni ən azı nə olur olsun bir qadın belə bir işgəncəyə məruz qalmamalıdır. Bəli. Kim tərəfindən olursa olsun fərq etməz. Yox, fikir ayrılmaz. Bayırda, evdə, ailədə, əri, qaynatası, oğlu, qardaşı kimi tərəfindən olursa olsun. Bu belə olmamalıdır. Bəli. Bizim qanunvericimiz, dövlətimiz belə şeyə qol qoymur, razılıq vermir. Bu, kürəyi qaçaraqlıqıdır. Siz baxmısınız? Mən bir şey anlaya bilmirəm ki, qadın boşanmaq istəyirsə, yəni bunu məcbur eləyib bir ailə olmağa saxlayan nədir? Qadın boşanmaq istəyirsə, siz də deyirsiniz ki, yola getmir. Qadın özü də deyir ki, bəli, rəsmən sivil qaydada gedin boşanında. Amma telefon zəngində kişi əmsə qeyd edir ki, biz onu arvad eləmək istəyir. Ailəmizə qəlb olmur, alınmır, boşluğun geçsin. Qardaş, arvad ola bilmir, başını bıraxın, qoçusun, geçsin həyatını yaşasın. Oğuz evləndirir. Ailə eləmir və qulluqçu eləyib onu. Amma zarar və özü verir ki, digər ikinci xanımsızdır, bəyin, əmin qız olun. O da boşanır. Mikrofonu götürün. Siz ailəli ola ola Şəhrafət o ailə qurmuşdu, yoxsa sizdən qabaq ailə qurmuşdu? Xeyr, məndən qabaq ailə qurubdu. Həmən qadınla da yola getməyib. Heç bir ay yaşamayıblar. O qadına da əxlaqsızlıq yaxınlar. Hər hazırda bir evladları var onunla. O qadına yəni, onun da vermirlər. Sizdən ailə qurmasının, belə başa düşdüm, məhz sizi qəbul etməsinin də səbəbi özünün də ikinci nigahı olması olub. Ona görə də sizi qəbul edib də, mən belə başa düşdüm. Bugün qaynatası da yetər qədər açıq və rahat bir informasiya verdi ki, adamın psixoloji problemləri var. Yəni, bu adam psixoloji narahatçılıqdan əziyyət çəkir. Bu təqdirdə təbii ki, o həm agresivdir, həm affekt vəziyyətində olur, həm özünün idarə edə bilmədiyi davranışlar var. Aydındır və mən istəyirəm ki, fikrimizi yönəldək Kənana və Sənan balamıza. Bizim bir balamızın ehtiyacı var. Gəlin bərabər Sənanımıza dəstək olaq. Mən çox istəyərdim ki, bugün bu hesab, yəni bu müddət ərzində bu hesab bağlansın. Yəni, Kənan bura çox əziyyət çəkib gəlməsin. Aylinin anasını da görürəm burada. Nə tərsiniz? Mikrofon var orada, zəhmət olmasa ötürün görək. Aylin necədir? Sağ olun. Aylin hal-hazırda klinikadadır. Aylinə məbləğ lazım idi deyəsən. Bəli, İndi bəli. Nə qədər lazımdır? 15 min manat. Manat? Bəli, bəli. Ondan bitirmi hər şey? Bəli, hər şey. Mərkəzi klinikadadır. Bəli, mərkəzi klinikadadır. 35-ci ximiyasını alır bugün hal-hazırda. 35-ci ximiyasını? Vay, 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 vay. Ay Allah, balalara rəhmin gəlsin, ya Rəbb sənə qurban. Hələ 7 ximiyası qalıb. 7-si qalıb ximiyası. Baxın, bu bilirsiniz məni nə qədər narahat eləyir. Körpələr arasında xərçəngin bu qədər yayılması. Uşaqların arasında nədir bunun kökündə dayanan? Bax, bu həyəcan təpili deyə bunu müzakirə etmək lazımdır. Bunu amma danışmaq lazımdır. Amma zar müəllim, uğurun bir addımlığındayıq. 15 min olsa bitir. Bəli, bir addımlığındayıq. Hər şey, necə deyim, uğurla... Necə başa salmaq? Qalib gəlmişik. Demək olar xəstəliyə qalib gəlmişik. Az qalmışıq, çox az qalmışıq. Özə ən yüngül forması idi mən bildiyim qədərilə ailəndə. Onunla da bitəcəkmi? İnşallah. Allah səbəb salsın. Sağ olun. Allah səbəb salsın. Amin 10 min inşallah. Sizə, 15 min də ailənimə lazımdır ki, bitsin bu məsələ. Allah böyükdür. Bizi sevən, bizə baxan, bizim dəyərli qardaşlarımız və bacılarımız var. Mən sizdən xahiş edirəm, bu iki balanı ortada qoymayaq. Həm ailənimizə, ailənimiz bilirsiniz ki, atasını da itiribdir. Ailənin atası bir ildə artıq, bir il bundan qabaq, fəhlə kimi gedib işləməyə, bəli, faciəvi şəkildə yıxılıb dünyasını dəyişib, tikintidə. Və gəlin bir körpə bala ilə ortalıqda qalıb. Ortalıqda o mənada yox ki, yanında qardaşı var, doğmaları var, əzizləri var, hər kəsi var, amma... Ərsiz qaldı da, yəni baş kəsik qaldı, başsız qaldı, belə deyək.
və bir övlad, övladda da belə bir xəstəlik. Allahın sınağıdır, bacım. Allahın sınağıdır. Və mən bilirəm ki, Aylin hətta bilmirdi atası dünyasını dəyişib. Hələ də bilmir, Zahir müəllim, hələ də bilmir. Hətta gedir qəbr üstünə belə. Orada nə demişdi ora gedəndə? Hər dəfə elə bilir ki, atasının şəklinə baxmağa gedir. Hər dəfə bu sözü deyir. Biz atanın şəklinə bax. İki gün bundan qabaq şəkli verdim, baxsın. Deyir, baxmıram. Deyir, mən niyə? Ata bizi gör neçə vaxt atıb gedib. Onun nəyinə baxım mən? Küsüb atasından. Artıq bir danışıb durmamın. Ailənin dünyasını dəyişən atasından küsüb. Ki, mən onun şəklinə baxmaq istəmirəm, deyir. O mən atıb gedib, deyir. Olunur Azərbaycanda, deyilmi? Şükür Allaha ki, biz buna nail olmuşuq Azərbaycanımızda. Şükür Allaha. Bu, bilirsiniz, dövlətimizin, bizim xalq olaraq nə qədər böyük qüdrətimizdir, nə qədər böyük inkişafımızdır. Bir 5 il bundan qabaq, yəni, məni belə şablon danışan, boğazdan yuxarı danışan insan kimi qəbul eləməyin. Bilirsiniz ki, burdan gəlməzə demərəm. Mən bu 9 ildir bu proqramı aparıram. 9 ildir. 9 il bundan öncə qapı-qapı düşüb, biz gedirdik xaricə, ay Allah, bunu ən adi şeylərə görə gedirdik hətta. Gəlin bunu etiraf eləyək. Öz aramızda da, ümidvar verilişində. Və bəli, mən bunu yaşadığıma görə. Amma bugün şükür Allah ki, balanız burada ola bilir. Və sizi burada balanızı xilas eləyə bilirlər. Çox sağ olsun Kamilə xanım, çox sağ olsun. Zahir müəllim, mən bilməmişəm, Kamilə xanımı tanımamışam ki, Azərbaycanda bizim belə bir həkimimiz var. Bəli, bax görürsünüz. Mən əvvəldən onun yanına qalardım. Bəs elə Kənanın da balasını bizim Azərbaycanda Milli Onkologiya Mərkəzində xilas eləyiblər. Bugünə qədər də dəstək olurlar, yanındadırlar, deyilmi? Bəli, bəli. Allah razı olsun. Amma sadəcə olaraq əməliyyatı öz istəkləridir ki, Rusiyada olsun. Onlar bunu istəyiblər. Və 10.000 manat da onun balasına lazımdır. Sənə oktyabra qədər söz verirəm sənə. Oktyabra qədər söz verirəm. Allah Teala. Allah razı olsun. Allah Teala bizə möhlət versin. Mən ən çox istədiyim budur ki, Allah bizə möhlət versin. Allah bizim sağlığımızı əlimizdən almasın. Allah bizi mərdümazardan qorusun. Amin. Şərdən, böhtandan qorusun. Amin. Allahın köməkliyi ilə oktyabr ayında sənin balan üçün mən o pulu lazımi yerdən alıb gətirəcəm və sənə təqdim eləyəcəm. Ürəyini buz kimi saxla. Rahat, rahat. Ürəyini buz kimi saxla. İstəyirsən, heç gəlib getmə bura. Yəni, əziyyət çəkmə. Yəni, onu tam arxayın ola bilərsən. Oktyabr ayının ortalarında, 20-sinə qədər, 20-sində deyək. İnşallah 20-si neçinci günə düşür? Oktyabrın 14-ü birinci gündür. 20-si də birinci günə düşür. Bazar 21-i. Allah möhlət versin. Allah deyən olsun. İnşallah. İnşallah. Oktyabrın 21-ində sən o pulunu buradan götürəcəksən. Sağ olun, canım. Allah razı olsun sizdən. Allah köməyiniz olsun. Çox sağ olun. Çünki bizim bir, belə deyək də, bir reklam anlaşmamız var. Ona əminliklə ona görə deyirəm. Şəxsən mən bir reklama çəkilirik Günay xanımla bərabər və onun ödəməsi oktyabrın 21-ində bizə olacaqdır. Onu mən öz adıma sizə verəcəm, ailənə verəcəm. Çox sağ olun, canım. Allah köməyiniz olsun. Allah razı olsun sizdən. Bizim adımızdan, ailəmizin adından.
Dilavərin, Günayın və mənim adımdan inşallah. Çox sağ ol. Yaxşı mı? Və Allah səbəb salsın. Alınıb işimiz və çəkilişlərimiz də gedib. Çox yaxın günlərdə bu çəkilişləri görəcəklər. Pul sadəcə olaraq köçürmə yolu ilə olur. Anlaşmamız belədir. Yəni, o köçürülmə gəlib çatan kimi onu biz təqdim eləyəcəyik sizə. Bəli, o bizim zəhmət haqqımızdır. Ailəmizin əməksidir. Yəni, bizim əlimizin qabarı ilə bugünə qədər yığdığımız o halal pulu da zəhmət. Halal pulumuzdur. İnşallah o da kömək olacaq sizin balanıza. Allah razı olsun. Çox sağ olun. Və bizim Sənan balamız üçün də istəyərdim ki, bax, bir-bir belə azaldırıq dərdləri. İstəyərdik ki, Sənan balamız üçün də dəstək olanlar olsun və Sənanımızı da ən azı buradan Moskvaya göndərək getsin, əməliyyatını etdirsin və gəlsin. Və mən inanıram ki, belə dəyərli oğullarımız, qızlarımız çoxdur və inanıram ki, onlar da biz, bu məsələdə bizə kömək edəcəklər. İndi isə qalıplarını evlənməyə, biraz abu havamızı dəyişək də nə olar? Ay Zöhrə xanım, bunların toyu olacaq məhərrəmlikdən sonra. Bu qızımla bu oğlumuzun toyu olacaqdır məhərrəmlikdən sonra Allah İnşallah. Qoysa. Biz sizi də orada görmək istəyərik. Bir yetim qəlbi sevindirəsiniz. Bir sınmış ürəkləri bərpa eləyəsiniz. Sizin, mən istəyərdim ayağınız məhz onların toyu ilə açılsın. İnşallah. Zöhrə xanım çox dəyərli bir insandır. Bil, bilmirəm deməklə deyil, qaçma. Qaçma, gəl. Neçə yaşı var qızın? Bunun var 22 yaşı. 21-in içindədir, onun da var, sən 25. Onun evi var, Mehriban xanım ona ev veribdir. Sağ olsun. Qəşəng, bizim dəyərli Mehriban xanım, Allah ona dəyməsin. Allah onun balalarını saxlasın. Nədir ki? Heç bir problemi yoxdur ki. Ata-ana verir. Problem Zöhrə xanım getməyir. Əsas sənin gəlməyin. Sən gəlməyin Zöhrə xanım. Mən də onun yorğanın yastığını alaram. Can. Cehiz kimi də. Yorğanın yastığı. Yox, yox, cehizlik lazımdır öyle. Cehiz də var ki, cehiz... Deyə o günlərin bir dənə Ayda qızımızın evinə bir həci xanım zəhv vurdu, evini doldurdu, evini tikdirik. Təhvil verdik. Təbii ki, Samiq bəy sağ olsun. O tikdi. Cəllabat rayon icra hakimiyyətinə təşəkkürümü bildirirəm. Və içini də bir həci xanım doldurdu. İndi bazar günü gedirəm, Allah qoysa onların evində bir çay içməyə. İnşallah. Ayda, samavar çayı qoyarsan mənə, yaxşımı? Ayda, kətdə çatdırır. Var idi, həyətindən dəmişdir. Həyətində samavar var idi. Sən bir samavar çay qoyarsan, mən də oktyabrın birindən beta da gəlir. Mən də bir beta çayımı götürüb gələrəm inşallah. Qızım, biz boyun qulaq nə çatmır, biz də alaq kömək edirik. Biz indi onu eləmək istəyirik də. Hə, biz istəyirik ki, məhərrəm ayı çıxan kimi yavaş-yavaş burada xınalarını eləyək, nişanlarını eləyək. Ondan sonra gətirək toylarını eləyək. Orada indi kimin qəlbindən nə keçərsə cehizlik verər, bir üzük verən üzük verər. Beşinci gün, sabah axşam bu qardaşımızı aparırıq işə düzəltməyə. Əlbaba restoranında. Emin bəy sağ olsun. Anar sağ olsun. Dostlarımızdır hamısı. Aparırıq oraya işə düzəldək. Ondan sonra da özü də qazansın. Bir ailəsinə pul aparıb gətirə bilsin. Mənə bax, siz dolana biləsiniz bir yerdə. Yəni, yaxşı tanıyırsınız bir-birinizi. Götür görüm hələ mikrofonu. Biz elə calaşdıra-calaşdıra gedirik. Belə şey olur, belə olmur axı. Hə? Nə qədər tanıyırsan onu? Bak, bir ildir, məsələn, nəyi xoşlamır, deyək ki? Hansı yeməkləri sevir, ən elementar şeyləri, deyək? Ən çox şirniyyatı sevir. Şirniyyatı sevir. Sonra? Salatdır, pandör, xiyar, stalizni. Sevir? Bəli. Aha. Onu kim sevmir ki? Bir çox şeyləri sevir də. Sən də ki, onu kim sevmir ki? O gün də orada düşbərə deyə-deyə qaldın, gətirmədilər stola. Deməli, oturmuşsun dostumuzun restoranında. Biraz eyninizi açım, nə olar. Bayaqdan elə o negativin, ağırının acın içində. Oturmuşuq dostumuzun restoranında. Nəysə, əriştə gətiriblər mənə. Bu da görürəm, belə, iki dəqiqədən belə. Zahur, sən bir düşbərə də ye. Axır dedim, mən istəmirəm də. Çıxandan sonra birdən yadıma düşüb ki, deyim, bəlkə özü yemək istəyirdi. Zahur, sən bir düşbərə də ye. Deyirəm, valla, mən istəmirəm, deyirəm. Məsələn, nəyi bəyənmir, nələri xoşlamır, hansı hərəkətləri sevmir?
Xəyanəti sevmir. Xəyanəti kim sevir ki? Xəyanət eləmə, o qız görünəcə sevinir sənə. Yalan danışmaq olmaz, bir mənalı. Mən özümdə yalanı heç xoşlamıram heç. Qətiyyən. Sən yalanı xoşlamırsan, amma telefonu söndürüb evdə oturmağı bacarırsan. Məsuliyyətsizliyin var. Zahir bəy, 10 dəfə yerişəcək. 10 dəfə yerişəcək. Sən bilirsən ərə getmək nə deməkdir? Ha? Sən bilirsən nə baş verir ərə getmək nə deməkdir? Anlayırsan mı bunu? Nədir? Ailə ərə getmək nədir? Ha? Nədən utanırsan? Söylə görək, nədir? Bax, bu evlənmək nədir sənin dünyanda? Bax, mənə bunun mənə anlada bilərsənmi? Yəni, evlənmək, niyə insanlar evlənməlidirlər ki? Niyə ailə qurmalıdırlar ki? Hə, qızım? Yuvan olsun, evin olsun. Dünya uşaq gətirmək üçün, öyrətmək üçün. Mən belə fikirləşirəm. Yəni insan onu evlənmədən deyə bilər. Sadəcə yəni, insan evlənmədən ana ola bilmir. Ana da olur, ata da olur, hər şey olur da. Evlənmək nə üçündür? Bir evlilik, ailə. Könüllü yaşamasıdır. Qanunvericilik də belədir. Amma bugün gələn var, Lamiyə. Qapıya diqqətlə bax. Bugün gələn var. Sən həyat yoldaşından, biz bir ev ayarlasaq ki, müəyyən müddət orada qalasınız, dəstək olsaq, balalarını da başına yığıb orada yaşaya bilərsənmi? Sizin oğlunuzla icazə verərsinizmi ki, Elfiya, onlar ayrıca bir ev tutub orada qalsınlar, yaşasınlar? Əlbəttə mən razıyam, niyə razı olun? Bəs oğlunuz necə, razıdır mı buna? Oğlum, bilmirəm, Zahar müəllim. Onların hamısını bir yerə cəm elə də, Elfiya, sən nə orada, burada, elə olmaz axı? Siz nə istəyirəm? Mən bura gələn, əzilmiş olan bir insanlara, xanımlara istəyirəm ki, biz özümüzdə şərait yaradaq. Onlar öz ayaqlarının üstündə durmağı bacarsınlar və özlərini sübut eləsinlər ki, onlar nəyə qadirdilər. Əslində qadınlar... Bax, mən Elfiyadan bunu gözləyirəm. Mən şərafətdən bunu gözləyirəm. Mən yeganədən bunu gözləyirəm. Mən istəyirəm ki, onlar əzilməsinlər, onlar ayaqda durmağı bacarsınlar. Və onlar sübut eləsinlər ki, bəli, mən ayaqda dura bilirəm, mən çalışaram, mən bunu edərəm, mən buna qadirəm deyə bilərlər. Nə qədər olar bir qadına ləkəni yaxmaq, nə qədər asandır, əxlaqsızdır. Və salam, nə qədər rahatdır bu cümləni işlətmək, nə qədər rahatdır. Amma bir şeydən unutma, qadını əxlaqsız edin, onun kişisi olur. Niyə əxlaqsız olmalıdır ki insan? Hə? O, milyardda, milyonda bir olar, onun psixoloji, bioloji, hansısa bir pozuntusu olsun, hormonal bir pozuntusu olsun, adam dayana bilməsin. Əksər hallarda, bəli, əksər hallarda gördükləri işkəncədən, gördükləri əziyyətdən, zülümdən, zillətdən sığınacaq axtararaq bir kiminsə qoltuğuna sığına bilər insan. Yəni, nə qədər asandır, əxlaqsızdır. Bilirlər ki, cəmiyyətdə artıq bu da dəbdən düşüb. Artıq bilirlər ki, kişiyə hansı formada, narkomandı, filəndi, bəşməndi, qadın da əxlaqsızdır. Vəssalam, bundan bitdi. Sanki bundan damğa vurdular. Elə deyil. Allah görür hər şeyi. Allah görür hər şeyi. Deyək ki, o nənəmiz olur, rast ki, bu adamın həyatında bir problem yaşanmışdı. Onu gətirdin evinə, ona nə olar? Başqa cürə qahmar çıxdı. Görürsən, psixoloji sarsıntısı var. Sən istəsəydin, o şəkildəki kimi onu saxlayıb, qoruyub saxlamaq olardı, deyilmi? Bax, o şəkil var, əvvəlki şəkili. Gətirin onu ekranlara, zəhmət olmasa. Bax, şərafəti belə də saxlamaq olardı. Şərafəti belə də eləmək olardı. Baxma, ikinci anası olur, amma belə sahib. Şərafət elə bir konsulagirdən gəlib. Bilirsiniz, nə qədər söz deyilsə də, mən yenə deyirəm, mən heç kimin haqqına girmək istəmirəm. Amma görünən kəndə nə bələdçi? Yəni, kənd görünür. Yəni, adam gözümüzün qabağındadır. Yəni, vizual baxışına baxanda bu qadın... Yəni, biz görürük ki, bəli, vizual baxışına baxanda, adam kəlimsiz əyağını da ata bilmir yerməyə. Yeriyə bilmir, heyyə. Düz gedir, bir kontrola gedən gəlir bu adam. Yəni, bu qədər də olmaz ki, biz ona görə də ailə, qadın və uşaq problemləri üzrə Dövlət Komitəsindən sabah bura adam dəvət etməyə çalışacaq ki, məhz bu qadınların məsələsi ilə birbaşa özləri məşğul olsunlar və biz də çalışacaq ki, onları bir nəyəsə... Eyni zamanda onların sahəsidir bu məsələ məşğul olmaq. Əlbəttə, əlbəttə. Hal-hazırda istəyirəm bir doktorumu dəvət edeyim bura, mənim dəyərli doktorumu. Xəlil bəyə dəvət eləmək istəyirəm. Gəlsin. Xoş gəldiniz. Necəsiz, doktor?
Buyurun, zəhmət olmasa, əyləşin. Və doktorum, şəhid anasıydı, deyilmi Faiq bəy, hə? Gələn bir şəhid anası gəlib studiyamıza. Əvvəla xoş gəldiniz, səfa gətirdiniz. Mən çox təşəkkür edirəm gəldiyinizə görə və bu mövsümdə də bizim xəstələrimizə dəstək olmağa icazə verdiyinizə görə, onlarla bərabər olmağa, bu razılığı sizdən aldığıma görə mən təşəkkür edirəm sizə. Çalışdığınız klinikaya çox xüsusi təşəkkürümü bildirirəm. Respublika Diagnostika Mərkəzinin oftalmologiya şöbəsinin bütün heyətinə təşəkkürümü bildirirəm. Çox minnətdaram sizə və Elmira xanımı dəvət eləmək istəyirəm studiyamıza. Hoş gəldin Elmira ana. Əlindən tutacağım, narahat ol. Gəl. Elmira xanımın çox böyük faciələrlə üzləşib. Elmira xanım bir faciə ilə yox, bir neçə faciə ilə üzləşibdir. Əyləşin. Gəlin, əyləşin Elmira xanım. Elmira xanım həyat yoldaşını itirir. Həyat yoldaşını itirəndən sonra daha iki övladını. Oğlum şəhid olub. Qızım da uşaq üstə rəhmətə gedib. Qızınız da ana olanda... Bəli. Anı olanda dünyasını çəkişibdir. Bəli, bəli. Allah rəhmət eləsin hər birinə. Başqa övladınız var mı yoxsa? Xeyr. Bir nəvəm var, onu saxlayıram. Bir nəvəniz qalır. Bəli. Qızınızın dünyaya gətirdiyi uşaq. Bəli. Onu saxlayırsınız. Bəli. Yeganə təsəlliniz odur. Ancaq onunla ötürü yaşayıram. Oğlan da o yoxsa qızdır? Oğlan. Adını nə qoydunuz? İmam Hüseyn adıdır. İmam Hüseyn.
kimin elə bir ürəyi var ki, Allah Teala necə yarar, həm loğmanlığı yüksək səviyyədədir, həm insanlığı, həm qəlbi. Can, gözəl İran adı, gözəl. Yaxşı olacaq hər şey, heç ürəyini sıxma. Mən xoşlamıram, onsuz o dərdli insanın bir də dərdinin üstünə dərd gətirmək. Sadəcə olaraq danışdıq, taleyini öyrənmək istədik və istədim siz də biləsiniz ki, kimin yanındayıq, kimlərə dəstək oluruq, kimləri bura dəvət edirik, daha çox bunu biləsiniz. Ona görə də Elmira xanımı elə təqdim etdim, amma ki, Elmira xanım möhkəm qadındır, gözəl anadır həm də, çox gözəldir, ürəkdir, candır və biz də onun yanındayıq, hər zaman yanınızdayıq, hər zaman. Heç ağlamayın. Heç ağlamayın, qəti ağlamayın, xahiş edirəm. Yəni, bizim borcumuzdur sizin yanınızda olmaq. Doktorum da ki, maşallah. Nə tər dedin, dedin nə tərdir doktor? Bir orasın... Nə qədər gözəl insan, əvvəli loğmandır, gözün loğmandır. Qaranlıq pərdəli gözləri açır, işıq verir. Səfələrlə olmuşam onun yanında. O bir 104 yaşlı anaya bir göz işığı veribdi. Burada oynadı qəşək. Onu göstər... Sevin, co material hazırdır əlinizdə. Nə olar, onu bir dənə göstər... Deməli, 104 yaşında qadın. İlahi, insan üçün ən önəmli olan şeylər var ey həyatda. Şıxlı dünya maaşı var da, zarar verir. Bircə dəqiqə yox, heç yarım dəqiqə insan təbii ehtiyacını saxlayanda, deyirsən ki, ilahi, milyardlarımı verərəm, tək ki, canım rahat olsun. Elementar, anladınız mən nə demək istəyirəm? İnsanın gözünün, 104 yaşında bir insanın gözünün görməyi, mən evə getdim, anam belədir, gör necə onun həsrətində idi ki, ilahi, dünya işığına, dünyanı görüm. Kim ki deyir, hər şey ölümdür, gələcək, gedəcək, onsuz da haqdır, təbii biz bunun hamısı. Bax, bax, buna bax. Ona bax. Bu yadımda nə? Ha, onu. Əlimə çatdı, gəl. Gəl mənəm, zaurdu, əlin əlimə çatdı, gəl. Can. Uzun ömürlü insanın gözü görürmü? Birazdan. Əməliyyatdan sonra studiyamıza gəlir. Süreyya nənə, əlin əlimə çatdı, gəl. Gəl mənəm, zaurdu, əlin əlimə çatdı, gəl. Can. Uzun ömürlü insan. Onu oynamağı vardı, o hazır mı? Onu da göstərərsən. O yoxdur, hə? Hə, onu da atın, ona da baxaq. Sonra hələ var, yəni Elmira xanım, sən özün bilirsən. Elə baxırız, mən bilirəm, zaur, bilirəm ki, gələcəklər. Və nəyə, doktor? Yəni, Allah nə qədər ki, imkan verib, fürsət verib, bu efirlər bizə şərait yaradılır. Sağ olsun televiziyamız, rəhbərliyi, dövlətimiz. Bir daha söylüyorum, bura gələn hər bir insan işığa çıxdığı zaman, ağ günə çıxdığı zaman, bir ümidlə, həyatda bir ümid qazandığı zaman dövlətinə, xalqına və minnətdar olmalıdır və Allahına ən əsası. Çünki bu vasitə adam harada çalışır, bir dövlətin xəstəxanasında çalışır. Yəni, bütün o şeylər hamısı dövlətin hesabına olunur. Deyilmi? Yəni, ona görə də bura gəldiyiniz zaman bilin ki, burada olunan şeylərə görə öz dövlətinizə təşəkkürünüzü bildirməlisiniz və bu xalqınıza. Cəmiyyətdə iki insan var. Biri var insan, biri var ali insan. Sadəcə Xəlil doktor ali insandır. Ümumiyyətlə, sənin bura gələn həkimlərin, Xəlil həkimdir, Rəşad Şolandır, Zub həkiminə yolladır. Fərruh doktordur, Fuad doktordur, Fərruhdur. Mahirə xanımindir, Natik doktordur, Natik həkim. Bəli. Maşallah. Logosumuz. Bəli. Tor görən kimi cümürəm Xəlil həkimin üstünə, tor görürəm. Və qapımızın Axçıvanı açırıq. Qapımızın Axçıvanı açırıq. Xoş gəldiniz. Xoş gördük. Rəbbin, xoş gəldin. Xoş gəldiniz siz. Sizin ananız da gəlmişdir, deyəsən, yoxsa? Hər bir insan həyatında serialdakı kimi deyil. Hər bir insanın həyatında çətinlikləri var. Qoy gəlsin, sən ona bir şans ver. Mən istəyərdim ki, sənin ailən dağılmasın. Uşağını götürüb qaçmaq çıxış yolu deyil. Rövşənə bir şans verək, gəlsin bura. Sadəcə olaraq gəlsin bura. Onun narkoz olmayacaq, o olmayacaq, necə olacaq bu? Amma oldu. Və onun arzusuydu ki, bura oynaya-oynaya girsin. Hə,
Həmin o nənəmiz, 104 yaşında nənəmiz. Bir də verin onu, onun oynamaq həvəsinə, şövqünə baxın. Ona bu. Unikal iş idi ya bu, sənə deyim. Unikal bir iş idi. Ha, sağdır məncə. Mən bildiyim qədərindən sağdır, yəni sağ olmalıdır. Keçən mövsümdə oldu. Bəli, sonra İnşallah Allah eləsin, sağ olsun. Yanımızda olmuşdu bir dəfə. Yəni ki, gəldi mi yanına? Gəldin öncə, bəli, amma ondan sonra mən görməmişəm. Yəni ki, bilirəm ki, bir nənə rəhmətə getdi. Ondan qabaq əməliyyat elədiyimiz o rəhmətə getmişdi. O rəhmətə getmişdi. O 99 yaşındakı olan xanım. Hə, o rəhmətə getmişdi. Allah rəhmət eləsin, amma bunu bilmirəm. Yəni bu nənəmizdən xəbərim yoxdur ki, sağdır mı yoxdur. Toparlı xanımdır. Belə bir möhkəm. Möhkəmdir. Ya sağdırsa nə olar? Hər şey qaydasındadırsa bir gətirin də studiyamıza. Ha, yeri gəlmişkən sabah bir də bizim Nazilənin atasının və anasını studiyamızda gözləyirik. Çünki DNT testinin cavabları burada açılacaqdır. Fətəli bəy və Nərminə xanım və Nazilə. Sabah sizi studiyamızda gözləyirəm. Xəyam, Naziləni də götürüb studiyamıza gəlirsən. Və sabah burada cavablar açılacaq. Görəsən, Fətəli ilə Nərminə Nazilənin həqiqi valideynləridirmi? Yoxsa yox? Sabah bütün şübhələrə burada son qoyulacaq DNT analizi ilə. Deməli, siz də Naxçıvandan gəldiniz, balamızı gətirdiniz. Naxçıvanın özündən siz, yoxsa? Şərurdan. Əla. Və bir dənizimiz də var, doktor. Onu da dəvət eləyək, studiyamıza gəlsin. 5 ildən sonra. 5 ildən sonra dünyaya gələn bir övladdır. Nənəsi Zöhrə xanımla bərabər studiyamıza gəlir. 2 dəfə əslində əməliyyat olunub doktor gözləri və heç bir xeyri olmayıb dediklərinə görə, bilmirəm niyə. Bəlkə nəsə yaşanıb, problem yaşanıb, onu deyə bilmərəm, amma hər halda siz nənəsisiniz. Maşallah, belə nənə olar. Maşallah. Nəni oxşamadın, ha, sənə bir şey deyim. Sən heç nəni oxşamırsan. Ha, sənin nənəndir bu. Doğrudan. Yalan demirsən ki. Yalan demirəm, bak canım. Sənin gözünə nə olub ki belə? Ha, düzəlməmişdi əməliyyatdan sonra. Niyə? Bəlkə başını vurmuşdu, harasa dəymişdi. Tıq eləmişdi bəlkə. Yox. Düzəlmədi, hə. İstəyirsən düzəlsin, hə. Hə, nə deyəcəkdi, de görüm. Kömək elə ki, gözüm sağalsın. Məktəbə gedə bildim də. Baş üstə. Səhər əmin. Sən qucaqlamaq olar. Bay, niyə olmur ki? Olar, mən də sual verim. Adın nədir sənin? Tağzadə Dəniz. Dəniz, olar mən də səni öpüm? Hə. Yardan. Bəs bu tərəfdən? Çox sağ ol, təşəkkür edirəm icazə verdiyinə görə. Minnətdaram sənə. Allah saxlasın. Soruşmaq istəyirdim ki, 2 dəfə əməliyyat olunub, nəyə görə olub əməliyyat? Çəpliyə görə yəqin əməliyyat. Bir uşağı üzünü bir dənə bura. Gəl bir doktor sənə baxsın, əmi sənə baxsın. Yox, baxmasamız, diyansın orada. Aha, burada durun. Siz hal-hazırda şikayətçisiniz kəp gözlükdən, anacan. Eynəyə çıxart, qızım. Baxın, eynəsiz bu uşaq həqiqətən kəpdir. Xanım, bir də eynəyə taxız. Yavaşlanım. Düz bax, qızım. Eynəkdə, xanımda kəp gözlük yoxdur. Yəni, sizin əməliyyatlarınız hansısa ki, siz keçirdiniz, xanım. Əllərinə sağlıq həkimi kim ona edib? Yəni ki, buna düzgün yanaşırlar. Yəni, bu uşağı qoysaydılar, eynəksiz gözlərini düz, eynək taxaraq onun gözləri yayılacaqdı kənara. Eynəyə vasitəsilə bu xanımın uşağın gözü düppədüzdür. Yəni bu uşaq böyüyərək, eynəyin rəqəmləri aşağı düşərək və nə vaxt bu uşaq eynəkdən azad olunacaq, o zaman eynəyi çıxardaraq, necə siz bu uşağı indi eynəkdə görürsünüz düppədüz, elə də olacaq eynəksiz düppədüz. Yəni sizin uşağınıza bugünkü gündə nə ediblərsə canım, ediblər düz. Və sizin uşağınız mənim aləmimdə kəp deyil. Bunun adı akomodativ kəp gözlükdür. Yəni, tələb var eynək daşımaqda ki, bunun kəp gözlüyü düzəlsin. Və salam. Nə gözəl.
Yəni bunu ətraflı, bax o professional yanaşma idi. Çünki deyə bilərdi ki, gətirərsiz baxaram, sonra başqa cürə yanaşa bilərdi. Amma ki, ən azı belə peşəkar bir yanaşma. Yox, çünki haqqına girmədi. Yoxlamağa sözsüz ki, yoxlamışsınız Zaur abi. Bu çox bir önəmli bir məqam idi. Niyə mən bunu burada vurğulamaq istəyirdim? Ona görə ki, valideynlərin 95% yəni ki, buna görə çox narahatlar. Deyirlər ki, əşimə əmələt eləmişəm, oğlum ya da ki, qızım eynək taxır, eynəkdə hər şey yaxşıdır, amma çəpkirdi üzərindən eynəyə çıxardaraq. Əzizlərim, yəni ki, bunun öz cavabı var. Ona görə ki, sizin uşağınızın tələbi var eynək daşımaqda ki, uşağınız olsun yaşıq. Yəni ki, bu təbiidir və burada əmələt eləmək, nəsə yanaşmaq eləmək yoxdur. Amma canla başla, buyursunlar, gəlsinlər, biz İnşallah. Baxalım. İnşallah, gedərsiz bir də yoxlayarıq, yaxşı? Təşəkkür edirik, buyurun, zəhmət olmasa buradan qapıdan keçəcəyik və sizi də yola salırıq. Gəlin anam, gəlin zəhmət olmasa. Və qapımızı indi başqa bir insan üçün açacağıq. Gəlin. Sağ olun, çox sağ olun. Ehtiyatlı olun orada. Gəlin. Mən buradan söyləmək istəyirəm Şərafətin həyat yoldaşına söyləmək istəyirəm və xahiş eləyirəm ki, sabah övladlarını da götürüb studiyamıza gəlsin. Çox xahiş eləyirəm. Gəlin bura, bax bu qapıdan sizi gözləyirəm. Gəlin bir oturaq. Bilirsiniz, problemlər ünsiyyətsizlikdən yaranır. Problemlər göz kontaktının qaçmasından yaranır. Əgər insan ailəsinə gəldiyi zaman heç olmasa, bax kim deyə bilər ki, evlərinə gedib, elə ekspertlərimizdən də soruşuram. Həyat yoldaşınızla oturub göz-gözə 20 dəqiqə, 25 dəqiqə axırıncı dəfə nə zaman danışmışsınız? Hər gün 20-25 dəqiqə göz-gözə danışırsınız. Doktorum siz? Mən sizə bir dənə misal deyim, əzr istəyirəm. Bəlkə bir də yeri deyir, amma hər halda bir dənə mən çatdırmaq istəyirəm. Bir insan yazıb ki, bizim evimizdə işıq söndürüblər, internet olmayaraq. Mən başladım söhbət eləməyə yoldaşımla. Çox maraqlı bir xanım öyrə deyir. Yəni biz sənin sözünə qüvvət. Yəni ki biz çox vaxt yəni ki işıq sönəndən sonra başa düşür, internetdən sonra başa düşür ki, sən demə bunun arvadı yaxşı bir xanım imiş yəni. Bəli. Yəni biz doğrudan da o qədər az vaxt sərf edirik. Yəni ki ailəmizə, uşaqlarımıza, yəni ki yoldaşımıza birinci yəni ki ailədə nizam intizam olmaq şərti üçün siz gərək öz nüsiyyətinizi xanımla ya da bəli, xanım yoldaşla ondan sonra uşaqlar bu münasibəti görərək deyirdiniz ki mənim qızım məktəbə gedənə qədər mən getməkdə bilmirdim nə var nə yox. Məsələn ailə nüsiyyətdə olur. Getmək, gəlmək, qızılı kəşf edir. Yox, yox. Mən məsələn ailə məişət qayğılarını müzakirə etməkdən ötürü üz-üzə oturmaqdan söhbət getmir. Ümumiyyətlə, şəxsi, yəni gəl bir-birimizlə söhbət edək. Bax burada kim edir onu, kim edib onu? Etmisinizmi? Etməmisiniz? Buradakıların çoxun nəri yoxdur onsuz da. Yəni, bunlar kimdən danışsın? Buradakılar əksəriyyətə həyətsizlərdilər. Bunlar kimdən danışacaqlar? Ümumiyyətlə, yəni ki... Yox, yəni, söhbət ondan gedir ki, o göz-gözə oturub söhbət eləmək. Gəl bir danışaq, nə tərsən? Yaxşısan, nə tər olur? Sevgili, bax, sevgilisiniz, hə? Bax, hər dəfə gəlib gedirsiniz, bilmirəm, danışa bilirsinizmi bir-birinizlə? Nədən danışırsınız, nədən söhbət edirsiniz, nədən, nəyi anlaşırsınız, nəyi anlaşırsınız? Asan gəlməsin, sizə, elə bilirsiniz ki, elə evlilik, hə, bax, biz bəhanələr gətiririk, məişət qayğılarını, başım ağrıyırdı, işim vardı, filan şey çox idi, mən narahat eləmə, evə gəlmişəm, yorğunam, sən Allah gözlə, işdə o qədər şey olub ki, bax, bütün bu şeylər qadını qıcıqlandırır evə gəldiyin zaman. Çünki o oturur evdə, sənin balalarını, heç bir qadının alnına, kitabına, dəftərinə və ailə məcəlləsinə yazılmayıb ki, qadın gələcək bu evdə qab yumağa və qadın gələcək bu evdə yalnız uşaq doğub, uşaq böyütməyə. Bu onun eləyirsə, ona təşəkkür eləmək lazımdır. Və qabı mən yeyirəm, o yuyur. Belə bir qanun varmı? Belə bir qanun varmı ki, arvadı evə gətirəsən, xanımı evə gətirirsən, sən yeyirsən, o yığışdırmalıdır. Belə bir qanun varmı? Harada yazılıb bu? Əgər onu eləyirsə, sən ona təşəkkür eləməlisən. Sənin paltarını yuyursa, sənin corabını yuyursa, sənin qabını yuyursa, evini yığışdırırsa, sən gələndə ev təmizdirsə, sən ona minnətdar olmalısan. Bu qadının heç bir qanununda yazılmayıbdır.
Yəni belə belə bir vəzifə yoxdur. Belə bir qanun yoxdur. Şərafət xanım qeyd edir ki, mən öz birinci sinifə gedən uşağımı aparam ki, yoldan təhlükəsiz keçsin, yola salın məktəbə. Həyat yoldaşı məni qısqanır, məni döyür. Verdiyim məlumat bu. Amma həyat yoldaşının atası da söylədi ki, oğlumun psixoloji problemləri var. Əgər psixoloji problemləri olan bir valideyn indi uşaqları necə elə çəkdirib göndərə bilər? Mən istəyərdim ki, o adam bura gəlsin və bir söhbət eləyək. Sadəcə danışaq. Sadəcə ünsiyyət. Ünsiyyət hər şeyi həll eləyir. İnsan sustuqca, danışmadıqca, kənara çəkildikcə, qapandıqca problemlər onda yaranır. Danışmaq. Bütün problemlərinin həllinin yolu nədir? Danışmaqdır. Zahir bəy, əgər onun psixoloji problemi varsa, uşağın onun yanında qalması təhlükə mənbəyidir. Uşağın elə bir atanın yanında qalması biz bilmirik, yox, dediyinə görə. Ola bilər ki, bəlkə qaynata qəsdən belə deyir. O qədər öz övladlarını güya ki, belə bir problemi var deyib qorumağa çalışan atalar da var. Məsuliyyətdən. Yəni, məsuliyyətdən. Ona görə biz istəyərdik ki, o da gəlsin. Amma dedi zarfə. Hə, gəlsin. Məsələn, mən Rövşəni gözləyirdim. Dünən Rövşənə səsləndik buradan. Rövşən bugün gəldi. Amma Qüdrət xanım yoxdur. Rövşən bugün buradaydı. Qızını da əlinə tutub gəlmişdi. Qardaş, mən buradayam. Əhsən. Buyur, nə sözüm var, çıxım studiya, nə isə. Amma Qüdrət xanım yoxdur deyə, mən Rövşəni çıxartmadım. Mən Qüdrət xanımı gözləyirəm, indi də. Dünən hicablı Qüdrət xanım vardı, yadırsan, müraciət elədi. Hicablı xanım. Bəli, Rövşənin uşağını da götürdü, gəldi bugün studiyamıza, amma Qüdrət xanım bugün yoxdur. Onda belə çıxayım, Qüdrət xanım. Qapımızı açaq. Bu arada bütün sponsorlarımıza təşəkkürümüzü bildiririk. Və arada onları monitorlarımıza göstər, rəhmət olmasa. Sağ olsunlar, əziyyət çəkirlər, bizlə bərabər olurlar. Hamısına minnətdarlığımızı bildiririk, çox sağ olsunlar. Bax, elə böyük monitorda da gedir hər biri. Təşəkkürümüzü bildiririk hər birinə. Qısa-qısa hər birindəndir, qoy görsənsin hamısı. Və nəhayət ki, qapını açmaq istəyirəm. Yeri gəlmişkən, bu qapını mən yeganə üçün də açmaq istəyirəm və çox güman ki, bu qapı yeganə üçün də açılacaq. Və mən istəyirəm bu qapı sabah şərafət üçün açılsın burada ki, balaları bu qapıdan gəlsin. Onları açmamışam, mən onları istəyirəm. Mən onlarsız ölərəm, yaşayan mənəm. Mən siz deyirdiniz, mən sizi sənsiz alın, yaşayan mənəm. Mən sizi açmamışam, nə olur ay bölələrim. Kim nə deyir, qoruxmayın, mən sizi qoynuma çək, saxlayacaq. Nə olar? Gəl bura, Şərafət, gəl oğlum. Əyləş, Şərafət, əyləş, narahat olma, əyləş. Danışacaq indi bu barədə və qapını açmaq istəyirəm. Sənin xeyir duan olmadan bu işi görə bilməzdim. Sən böyüksən, ağbirçəksən, bunun zəhmətini sən çəkmisən. Mən onun xeyir duasını heç bir anadan atadan ala bilməzdim. Səndən almaq lazım idi. Bəli, məndən almaq lazım idi. Ona görə səni burada gözlədim. Allah xeyir versin, xoşbəxt olsunlar. Can, əyləş, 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 əyləş. Və bilirsiniz, haqqı olan insanın haqqını vermək lazımdır. Haqqını tapdamaq olmaz. Əgər bir insan əziyyət çəkibsə, onun əziyyətini tapdamaq olmaz, itirmək olmaz. Biz öz həyatımızda, biz öz yaşadıqlarımızda, ömrümüzdə xırda elementar şeyləri etsək, böyük problemlərlə qarşılaşmarıq heç bir zaman. İnanın buna. Biz xırdaları görmədikcə, etmədikcə, onları icra etmədikcə, onlara fikir vermədikcə, onlar yığılır. Bir xırda, iki xırda, üç xırda, beş xırda, on xırda və bütün xırdalar yığılır, yığılır, böyük bir yumaq əmələ gətirir. Hansı ki, biz üstündə oturub nə qədər əlləşsək o yumağı çözə bilmirik. Çünki zamanında, vaxtında qərar verib çözmək lazım olan məsələlərə əhəmiyyət vermirik. Zamanında, anında
biz qara gürühlə sizə heç nəyə göstərmək istəmirik. Çünki məncə bitdi artıq bu dövran, bu zaman, o qara gürüh zamanı bitdi artıq. İndi artıq ünsiyyət zamanıdır. İndi danışmaq zamanıdır. İndi bir sivil bir dünyada yaşayırıq. İndi göz-gözə üz-üzə oturub danışmaq, anlatmaq, anlamaq, dərk etmək, başa salmaq lazımdır. Döyməklə, zorakılıqla artıq heç nəyi həll etmək mümkün deyil. Nə qədər ki, biz bunu riayət etməsək, şərafətlərimizin sayını artıracaq. Artırmayaq. Yəni, bir qadına adına layiq həyatı yaşada bilmiriksə, şərafətsiz etməyək o adamı. Qardaşınız ümumiyyətlə neçə müddətdir ki, yoxdur? Neçənci il idi təxminən? 2003-cü il. O şəxs kim idi? Sizə qohum adam idi? Yox. Təxminən neçə il danışdınız qardaşınızla? 11 il. 11 il danışdınız. O ailəsi ilə telefon danışığını sizdən qabaq kəsib. Hə. Niyə? Bilmirəm. O bizə heç vaxt zəng eləmirdi. Ancaq biz özümüz zəng eləyirdik. Biz davam edirik hal-hazırda. Buyur. Dedim ki, Elvinin də valideynləri bu qapıdan girsin. Amma Elvinin valideynləri çox uzun illər bundan qabaq Elvini tərk ediblər. Elvin, heç olmasa bir informasiya varmı onlar barəsində? Hı. Hansı uşaq evində böyümüsən sən? Yeni Günəşli'də, Kisali. Hə? Yeni Günəşli. Kisali uşaq evi. İki saylı uşaq evinə qoyulmuşsan, ora qoyulmuşsan, hə? Bəli. Heç bir sənət yoxdur da haqqında, hə? Yəni? Yox. Arxivdə heç bir məlumat yoxdur? On yalan deyirəm. Yəqin ki, arxivlərim oradadır. Arxivlərini heç bir araşdırdın mı sən özün? Yox. Heç getdin mi ardınca? İndi iki saylı uşaq evindədir də bütün sənətlərin sənin? Bəli, bəli. Oradadır. O zaman Tərnə xan, bir oranı bir araşdıraq, görək orada nə məsələlər var, nə var Elvinin keçmişi ilə bağlı. Lamiyə isə, nəsə Lamiyənin çıxışı deyəsən, orada nəsə bir söz söhbət oldu, nəsə danış... Nə fikirləşdiniz orada, nə danışırdınız? Hə? Nə oldu qızlar? Lamiyə, niyə birdən-birə istədin ki, onun valideynləri gəlsin? Çox istəyərdim ki, onlar da burada iştirak eləsinlər, toyda zadda olsunlar. Nə dəyişəcək? Bax, bu onlar, məsələn, deyək ki, 27 il bundan qabaq, 26 il bundan qabaq onu atıb gediblər. Səncə 26 ildən sonra nəsə dəyişərmi, yəni? Əlbəttə dəyişər. Nə dəyişər? Onu istəyərdim yanında həmişə olsunlar, analı dəstəliyor. Lamiyə, sən hazırsan mı bu evliliyə? Bəli. Nə bəli? Bəli nə? Nədir evlilik? Nəyə nə hazırsan sən onun? Nənəsi, səncə hazırdır mı Lamiyə ailə qurmağa? Sən böyütmüsən. Bəli, hazır olar da. Sən böyütmüsən, bax, el gözünə görə yox, sadəcə olaraq getsin ailə qursun deyə yox. Bir nənə kimi sən böyütmüsən, sən əziyyət çəkmisən. Yəni, halda Səncə, yəni, bu qızın düşüncə olaraq, fikir olaraq, beyin olaraq, hər şey olaraq hazırdır mı ailə qurmağa? Sən ata nənəsi sən də? Bəli. Siz əmisisiz. Mikrofonu götürün. Bayaq reklam arası burada nə söylürdünüz Lamiyyə? Onu deyirdim ki, biraz ürəkli ol ginan, danış ginan, yəni utanma ginan. Bir söz bir deyin, o zar məlum olun ki, o pastayın evdə böyüyümdür, yəni o bayır bıçağı sıxmıyor, ona anca nənəsi, bax, biz bayırı belə qoymuyor, bolları. Onu görə o uşaq utanır, sığılır. Uşaq evində? Hə, uşaq evində, ondan da əlavə sonra o masazırda evdə qalanda. Masazırda Lamiyənin qardaşına dövlət tərəfindən uşaq evində böyüdüyünə görə Mehriban xanım tərəfindən ev verilibdir. Sağ olsun. Lamiyə də o evə gedib gələndə qonşudular, Elvini orada görüb, deyil mi? Bəli, bəli. Və orada, belə mi olub, yoxsa mən özümdən danışıram bunu, yoxsa? Yox, elə bir məhləyə düşürdük, yəni mən düşəndim, bu xanımı gördüm, xoşuma gəldi, anası ilə maraqlandım, anası da mənə cəmaatla maraqlandı, necə biriyəm, mən də o maraqlandı, necə biriydi. Elə oldu ki, tutuşduq. Sən maraqlandın, necə biri deyəndə nə çıxdı ortaya? Yəni, ağlıdır, tərbiyəlidir, qanacaqlıdır, mərfətlidir.
Yəni bunun meyyarına uyğun gəlir də. Qardaşdan dostunuzmu, yoxsa münasibətiniz var? Oynanır. Lamiyana dedi, qardaşa da Mehriban xanım ev verir. Münasibətimiz var idi. İndi yoxdur. İndi yoxdur. Növbəmi dəyişmişəm ona görə. Qorxundan dəyişmişsən növbəni. Dəyindən sonra kim münasibət saxlayar, hə? Yəni, əvvəl salam elək vardı, onun görəndə yolumu dəyişirsən, deyəsən. Yox, təzəlicə nömrəsini dəyişib, ona görə əlaqəmiz itib. Ha, əlaqəmiz yoxdur. Deyirəm, bəlkə indi belə xoşu gəlmir ki, məsələn, baxma da, indi bacısı da nə qədər olmasın. O hətta sevinir. Hətta sevinir. Bəli. Nə gözəl, nə gözəl. Yəni, 21 yaş yaxşıdır da, normaldir. Yox, yaş olaraq körpədə... yaxşıdır, amma adamlar var ki, yaşına uyğun düşüncədə olmurlar. Yəni, mən o yaşda olanda gəl... 3 yaşında idi oğlum bıçağımda, bədbaxt. Can, mən o yaşda olanda 3 yaşında oğlum var idi. Çox sən tez ailə qurmuşdun. Amma Zöhrə xanım, mənə gələr evliliyin yaşı olmur. Da, insan ümumiyyətlə, evliliyə psixoloji hazır olmaq lazımdır. İnsan evliliyə yəni, hazır olmalıdır. Evliliyin ki, yaş kateqoriyası yoxdur. O yükü ki. Qaldıra biləcəkmi? O çəki, o ağırlığı tarta biləcəkmi? Nə baş Daha verəcək? 40-45 yaşında kişilər var ki, ailə idarə edə bilmirlər, məsuliyyət daşıya bilmirlər, ailənin yükünü çəkə bilmirlər. Gözümüzün qabağındadır da bəli. Hamısı. Deyil, amma 18 adam hazır yaşında... deyil idi ki, gəldi bu adamı bəli, da bədbaxt oldu, o da bədbaxt oldu, o da bədbaxt oldu. Yəni dəstəyi var. Hazırlıq ancaq fiziki, bioloji bəli, hazırlıq, aktivlik bəli, deyil ki, insan həm də ruhən, beyinlə rahat. İnsan psixolojik cəhətdən dərk eləməlidir ki, ailə nədir və mən ailə həyatı quranda Məncə sadəcə də... vağzalı havası və ağ gəlinlikdən ibarət deyil bəli, ailə. Ailə məsuliyyətdir, ailə yükdür, ailə müəyyən qədər çəkiləsi. Sosial qayğılar var. Sosial qayğılardır, yəni bunların hər birisinə insan hazır olmalıdır. Amma mən gedəndə onları bilmədim, evci oynadım həyatımda. Həqiqətən hazır Dərk etmədən ailə qurdu sizdə. Dərk etmədən ailə qurdu. Siz könüllü getmişdiniz? Könüllü, könüllü. Mən ona vermirdilər. Könüllü getdi. Neçə il yaşadı Zöhrə xanım? Rəhmətə getdi də. 14 il yaşadıq. O çəkəni çəkdim amma. Allah rəhmət eləsin Allah. O əziyyətləri sizə də verirdilər. Onu mən başa düşürəm. Yəni, yox, ətraf yaxşı idi. Qaynanam yaxşı idi, arxamda idi. Baldızlarım yaxşıdı. Yox, mən çörəksiz qalmamışam, paltarsız qalmamışam. Bu laf zulümdü. Amma el... döyülürdünüz də, yəni. Bu qədər yox, yox. Məndə də bir az şövkəlik var idi. Qısa qapanmalar olmuş, Nazar bəy. Qısa qapanmalar olmuş. Yox, yox. Bunun işi tamam ayrıdır. Yox, bu çox zülümdür. Qabırğaların qırıb, baxdım, kürəyi göm-göydür. Vay, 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 vay. Nəfəs ala bilmir. Bəlkə daxil orqana da... Ola bilər. Ola bilər, yəni adamın durur. Çörək yemirsənmiş olmasa bu gün sən? Yox, açdı yazıq. Səhərdən burada da. Çox yiyə bilmirsən. Peki bir klinikaya göndərək, bir yoxlatdıraq, görəyiniz. Sabahlarım uşaqlar götürün Ege'ye, bir yoxlasınlar ciğerlerini, daxil orqanlarını. Ümumiyyətlə, rəy də versinlər, yəni həkimlərin də rəyi olsun onda ki, daxil orqanları zədələnib, yoxsa yox. Ümumiyyətlə, qadın ayaq üstə dayana bilmir, hərəkət eləyə bilmir ya bu qadın. Bizim o Ege qosuplarına da polisdə məlumat verilə bilər ki, belə bir insan bizə Bəli, bu cürə daxil olubdur bəli, və bu cürə diaqnoz qoyulubdur. Bu problemləri var adamın. Bəli, bütün təpədən dırnağa Ege hospitalda xahiş edirəm, yoxlansın xanım. Yeganə, sənə xəbərim var. Yeganə, sənə xəbərim var. Sabah saat 3 tamamda Pakistanın Azərbaycandakı səfirliyində olarsınız. Çünki orada sizi gözləyəcəklər. Oradan da çıxandan sonra dərhal bura gələcəksiniz. Bəli? Pakistanın Azərbaycandakı səfirliyinə. Sizə başa salacaqlar hara getmək lazımdır, necə getmək lazımdır. Çünki məhz övladlarınızı görməkdən ötürü birbaşa Pakistan-Azərbaycandakı səfirliyi bu məsələyə qarışır və Azərbaycanın Pakistandakı səfirliyi də bu məsələyə qarışır. Öz öhdəsinə götürür və bu məsələni tam olaraq həll edib ortaya qoyacaqlar. Çox güman ki, çox qısa bir zamanda siz öz övladlarınızla qovuşacaqsınız. Amma zaman lazımdır buna görə də. Çox xahiş edirəm. Sabah saat 3 tamamda orada olacaqsınız. Mütləq orada olmaq lazımdır. Və inşallah sabah Elfiyanı burada gözləyəcəm. Xalidə xanım, sizə də Türkmənistandan bir xəbərimiz var. Sabah burada olmağınızı istəyirəm. Və sadəcə olaraq mənə maraqlıdır ki, Fazilə xanım, gəlin bura zəhmət olmasa. Hər gün harda qalırsınız siz? Hə? Əli. Hə? Yox, indi bu gecə getdin, harda qaldın sən? Parkda. Bə sənin qızların çox maraqlıdır.
4 gündən çoxdur ki, bu qadın burada efirə çıxır.